Bütün çətin anlarda dövlət vətəndaşın yanındadır. Dövlət başçısının Beyləqan rayonuna səfəri, xalq iqtidar birliyindən qaynaqlanan Azərbaycanın müasir inkişaf səviyyəsi ilə bağlı verdiyi müsahibə, pensiya və təqaüdlərin artırılması ilə əlaqədar imzaladığı sərəncam ölkənin ictimai, siyasi, sosial həyatında ən mühüm hadisə kimi diqqət mərkəzindədir. Hər vaxtınız xeyir, həftənin növbəti buraxılışında xoş gördük. Öncə anonslarla tanış olaq. İqtisadi siyasətlə regional siyasətin harmoniyası. Aynı oğlum, balam, hoş gəlsin. Bizdən çox mehriban xanıma da salam apar. Vətəndaş dövlət vəhdəti forumunun real nəticəsi. Yurdum yuvam, məskənim sən Azərbaycanım. Anam doğma, vətənim sən Azərbaycanım. Milli maraqlar üzərində qurulan xarici siyasət doktrinası. Milli maraqlar nəyi diktə edirsə, biz xarici siyasətdə onu da etməliyik və edirik. Dünyada gedən informasiya mübarizəsində Azərbaycanın güclənən mövqeyi və gələcək perspektivlər. Çox şad olduq, sizi görürüz. Ölkənin ikinci ən böyük şəhərinə dövlət dəstəyi. İnanın ki, bütün Gəncədə olan məsələlər, problemlər mənim diqqətli mərkəzindədir. Çox sağ ol. Birinci vitse-prezident Mehriban Əliyeva və Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın Gəncə səfərinin təfərrüatları. Torpaqlarımız tezliklə azad edilsin və belə gözəl məktəblər həmin rayonlarda da tikdirilsin. Bravo, maşallah. Güclənən sosial müdafiə və artan rifah. Azərbaycanda minimal pensiyalar birinci ilk yeri Qazaxıstanla birlikdə MDV məkanında bölüşəcək. 1 mart 2019-cu il tarixdən təqaüd alan tələbələrin sayı 16 min nəfər artırılacaq. Pensiya və təqaüdlərin artırılması ilə bağlı prezident fərmanı və sərəncamının detalları. İflas həddində olan işğalçı Ermənistanın uğursuzluq sindromu. Əgər Paşinyan müharibə istəyirsə, onu mütləq alacaqdır. Nə qədər ki, Ermənistan Azərbaycan torpaqlarını işğaldan azad etməyib, Ermənistanın heç bir perspektivi yoxdur. Save the Children təşkilatı hansı dəhşətli faktları açıqladı? Son 5 ildə 870 min nəfər uşağın həyatına nöqtə qoyan qanlı münaqişələr. Qoca qitədə güclənən anti-miqrant əhval ruhiyyəsi. Bütün bunlar həftə verilişinin bu dəfəki buraxılışında. Sırada həftənin rəsmi xəbər xronikasıdır. Prezident İlham Əliyev fevralın 11-də Niderland Krallığı Sənatının sabiq sədri, Avropa Şurası Parlament Asambleyasının fəxri sədri, Niderland-Azərbaycan Dostluq Qrupunun sədri René van der Lindeni qəbul etdi. Söhbət zamanı Azərbaycan-Avropa əməkdaşlığına toxunuldu. Azərbaycanın sabit bir ölkə kimi regionda çox mühüm bir dövlət olmasının əhəmiyyəti qeyd olundu. Görüşdə həmçinin ölkəmizin Avropanın enerji təhlükəsizliyinə verdiyi töhfə xüsusi vurğulandı. Əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparıldı. Dövlət başçısı İlham Əliyev fevralın 11-də Goranboy rayonunun Qızılhacılı, Goranboy, Goran, Rəhimli, Veysli, Qazanbulaq, Borsunlu avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 32 min nəfər əhalinin yaşadığı 15 yaşayış məntəqəsini birləşdirən bu avtomobil yolunun tikintisi məqsədi ilə 2019-cu il dövlət büdcəsinin dövlət əsaslı vəsait qoyuluşu xərclərinin bölgüsündə avtomobil yollarının tikintisi və yerindən qurulması üçün nəzərdə tutulan vəsaitin 21 milyon 300 min manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb. Prezident İlham Əliyevin daha bir sərəncamı ilə 2 saylı Sumqayı Şəhər Xəstəxanasının əsaslı təmiri və zəruri tibbi avadanlıqlarla təchiz edilməsi məqsədi ilə 2019-cu il dövlət büdcəsində nəzərdə tutulan Prezidentin Ehtiyat Fondundan Səhiyyə Nazirliyinə ilkin olaraq 5 milyon manat ayrılıb.
Prezident İlham Əliyev Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğana başsağlığı ünvanlayıb başsağlığında deyilir. Hörmətli cənab Prezident, əziz qardaşım, İstanbulda yaşayış binasının çökməsi və helikopter qəzası nəticəsində insan tələfatı barədə xəbər məni son dərəcə kədərləndirdi. Bu faciə ilə əlaqədar sizə, həlak olanların ailələrinə və yaxınlarına, qardaş Türkiyə xalqına öz adımdan və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verir, yaralananlara və xəsarət alanlara şəfa diləyirəm. Allah rəhmət eləsin. Prezident İlham Əliyev fevralın 12-sində Real televiziyasının rəhbəri, jurnalist Mirşahin Ağayevə geniş müsahibə verdi. Dövlət başçısının fevralın 12-sində imzaladığı sərəncam əsasən əhalisi 736 min nəfərə yaxın olan 41 şəhər və rayonun 254 yaşayış məntəqəsində əkin sahələrinin və əkin üçün istifadə olunan həyətyanı torpaq sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılması, yeni suvarılacaq torpaqların suvarma suyuna, habelə əhalinin içməli suya tələbatının ödənilməsi üçün 2019-cu ildə 300 subartezyan quyusunun layihələndirilməsini və qazılmasını təmin etmək məqsədi ilə Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinə 21 milyon manat ayrılıb. Prezident İlham Əliyev fevralın 13-də Beyləqan rayonunda oldu. Dövlət başçısı rayonda yeni tikilmiş bir sıra obyektlərin açılışında iştirak etdi, en sayılı hərbi hissədə yaradılan şəraitlə tanış oldu. Elə həmin gün dövlət başçısının imzaladığı sərəncamə əsasən Beyləqan şəhərində istismar müddəti başa çatmış çoxmənzilli binaların sakinlərinin mənzil məişət şəraitini yaxşılaşdırmaq və abadlıq quruculuq işlərini davam etdirmək məqsədi ilə 2019-cu il dövlət büdcəsində nəzərdə tutulan prezidentin ehtiyat fondundan Beyləqan rayon icra hakimiyyətinə 3 milyon manat, o cümlədən istismar müddəti başa çatmış çoxmənzilli binaların sakinlərinin mənzil məişət şəraitini yaxşılaşdırılması üçün 36 mənzilli yaşayış binasının tikintisinə görə 2 milyon manat, avadlıq quruculuq işlərinin davam etdirilməsinə görə 1 milyon manat ayrılıb. Daha bir sərəncamə əsasən Beyləqan rayonunun Dünyamallar kəndində 624 şagird yerli yeni ümumtəhsil məktəbi binasının tikintisi üçün 2019-cu il dövlət büdcəsində nəzərdə tutulan prezidentin ehtiyat fondundan Təhsil Nazirliyinə ilkin olaraq 2 milyon manat ayrılıb. Prezident İlham Əliyev fevralın 14-də Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin maddi texniki bazasının möhkəmləndirilməsi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən maddi texniki bazasının möhkəmləndirilməsi və müasir avadanlıqla təchiz olunması üçün Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinə Prezidentin ehtiyat fondundan 3 milyon manat ayrılıb. Dövlət başçısı İlham Əliyev fevralın 14-də pensiya və təqaüdlərin artırılması haqqında da bir sıra fərman və sərəncamlar imzaladı. Prezident İlham Əliyevin fevralın 15-də imzaladığı sərəncamə əsasən Sabirabad və Salyan rayonlarında yerləşən qış otlaqlarında meliorativ tədbirlərin davam etdirilməsi məqsədi ilə Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinə 30 milyon manat ayrılıb. Digər sərəncamə əsasən 50 min nəfər əhalinin yaşadığı 16 yaşayış məntəqəsini birləşdirən Qovlar, Əyyublu, Alakol, İbrahimacılı, Yanıqlı, Ağacqala, Qoçdərə, Çobansığnaq, Yoğunbulaq, Sarıtalı avtomobil yolunun tikintisinin davam etdirilməsi məqsədi ilə 2019-cu il dövlət büdcəsinin dövlət əsaslı vəsait qoyuluşu xərclərinin bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün nəzərdə tutulan vəsaitin 3 milyon 300 min manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb. Qısa, orta və uzun müddətli inkişaf strategiyasında Azərbaycan regionların sosial-iqtisadi inkişafını başlıca hədəflərdən hesab edir. Çünki məhz bu potensial mövcud resursların hərəkətə gətirilməsi və son nəticədə ölkənin iqtisadi qüdrətinin artmasına ciddi şəkildə təsir göstərir. Azərbaycanın son 15 ildə keçdiyi uğurlu yol, post-neft iqtisadiyyatı dövründə dayanıqlı inkişafın gerçəklikləri də bu baxımdan dediklərimizə əyani misaldır. Şübhəsiz, bütün bunlara ilk növbədə dərinləşən siyasi və iqtisadi islahatlar, müasir çağırışlara adekvat cavab verən operativ icra mexanizmləri sayəsində nail olunur. Bir mənalı şəkildə demək olar ki, bu strateji kurs başlanğıcını 2003-cü ildə Prezident İlham Əliyev tərəfindən elan olunan regional inkişaf strategiyasından götürüb və ötən dövr bu fundamental konsepsiyanın icrası uğurla davam etdirilib. Bununla yanaşı, dövlət İslahatların rasionallığında maraqlıdır və burada regionların daha da inkişaf etdirilməsini çox mühüm vəzifə kimi qarşıya qoyur. İslahatların səmərəlliyini şərtləndirən mühüm amillərdən biri isə prezidentin regionlara çoxsaylı səfərləri və bu səfərlər zamanı vətəndaşın səsləndirdiyi fikirlər, verdiyi təkliflər əsasında tərtib olunan dövlət proqramları icra edilən layihələrdir. Məhz bu proqramlar
Həyata keçirilən tədbirlər nəticəsində indi ölkənin bütün regionlarında inkişaf üçün möhkəm baza, ciddi infrastruktur yaradılıb. Sosial məsələlərin həllində böyük uğurlara imza atılıb. Şübhəsiz ki, Beyləqan rayonu da bu baxımdan istisna təşkil etmir və Prezident İlham Əliyevin qayğısı ilə rayon son illərdə böyük inkişaf yolu keçib. Elə yola salmağa hazırlaşdığımız həftə, daha dəqiq desək, fevralın 12-sində dövlət başçısının Beyləqan rayonuna səfəri, səfər çərçivəsində istifadəyə verilən istehsal və sosial təyinatlı müəssisələr, infrastruktur layihələr də bunun bariz nümunəsidir. Təfərrüatlara keçməzdən öncə səfərin xronikasına nəzər salaq. Fevralın 13-də Prezident İlham Əliyev Beyləqan rayonuna gəldi. Dövlət başçısı xalqımızın ümummilli lideri Heydər Əliyevin abidəsini ziyarət etdi. Beyləqan rayon icra hakimiyyətinin başçısı Asif Ağayev rayonda görülən işlər haqqında məlumat verdi. Prezident İlham Əliyev müvafiq tapşırıqlarını verdi. Dövlət başçısı Mingəçevir, stansiya Mingəçevir, Bəhrəmtəpə, Beyləqan avtomobil yolunun açılışında iştirak etdi. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov bildirdi ki, 26 min nəfərin yaşadığı 7 yaşayış məntəqəsini birləşdirən bu yolun uzunluğu 20,5 kilometr, eni 6-14 metr arasında dəyişir. Prezident İlham Əliyev rayonun Kəbirli, Eyvazallar, 1-ci Aşıqlı, 50 nəzərli avtomobil yolunun yenidən qurulması layihəsi ilə də tanış oldu. 22 min əhalinin yaşadığı 8 yaşayış məntəqəsini birləşdirən bu yolun uzunluğu 39,4 kilometr olacaq. Sonda xatirə şəkli çəkdirildi. Prezident İlham Əliyev Beyləqana səfəri çərçivəsində Olimpiya İdman Kompleksinin açılışında da iştirak etdi. Gənclər və İdman Naziri Azad Rəhimov dövlət başçısına məlumat verdi ki, futbol meydançasında keçiriləcək yarışları tribunalardan 1900-ə qədər tamaşaçı izləyəcək. 820 tamaşaçı yerli universal idman salonunda idmanın müxtəlif növləri üzrə yarışlar təşkil etmək mümkündür. Kompleksin stolüstü tenis, bilyard, şərq döyüşü, güləş, trenajor, boks zallarında, üzgüçülük hovuzunda idmançılar və məşqçilər üçün hər tərəfli şərait yaradılıb. Mehmanxanada idmançıların qalması və istirahəti üçün hər cür imkan var. Prezident İlham Əliyev idmançılarla görüşdü. Yeni idman qurğusunun açılışı münasibəti ilə təbriklərini çatdıran dövlət başçısı bu mərkəzin yaradılmasını dövlətin idman siyasətinin təzahürü kimi səciyyələndirdi və bildirdi ki, bütün bölgələrdə bu istiqamətdə işlər gedir. Sonra karate üzrə dünya çempionu Sahib Nəsibov və Yunan Roma Güləş üzrə əməkdar məşqçi Kamil Fərzəliyev yaradılan şəraitə görə Prezident İlham Əliyevə minnətdarlıqlarını bildirdilər. Sonda xatirə şəkli çəkdirildi. Sonra dövlət başçısı əsaslı şəkildə yenidən qurulan Tarix Diyarşünaslıq Muzeyinin açılışında iştirak etdi. İki mərtəbədən ibarət muzeydə 6000-dən çox eksponat toplanıb. Muzeyin fondunda və kolleksiyasında ən qədim eksponat Son Tunç, ilk dəmir dövrü və eradan əvvəl 17-ci əsrlərə aiddir. Ekspozisiya zalında Beyləqanın qədim dövrdən bu günə qədər olan siyasi və ictimai tarixi, maddi mədəniyyət nümunələri, mədəni iqtisadi həyatını əks etdirən fotolar və tarixi məlumatlar nümayiş etdirilir. Sonra Prezident İlham Əliyev rayon sakinləri ilə görüşdü. Dövlət başçısı Beyləqanın bundan sonra da sürətli inkişafı üçün bütün tədbirlərin görüləcəyini bildirdi. Görüş iştirakçılarını diqqətlə dinləyən Prezident İlham Əliyev onları maraqlandıran məsələlərin həlli üçün müvafiq tapşırıqlarını verdi. Prezident İlham Əliyev Beyləqanda yenidən qurulan 110-35-10 kilovatluq Beyləqan 1.5 stansiyasının açılışında da iştirak etdi. Azər İşıq Açıq Səhmdar Cəmiyyətinin sədr əvəzi Vüqar Əhmədov dövlət başçısına məlumat verdi ki, yarım stansiya tam yenidən qurulub. Hər biri 25 megavolt amper gücə malik iki transformator quraşdırılaraq 15 megavolt amper yeni güc yaradılıb. Yarım stansiyada 35 kilovatluq hava xəttinin tikintisi və şəbəkə ilə əlaqələndirilməsi, Beyləqan və Ağcabədi rayonlarının 35 kilovatluq dairəvi elektrik təchizat sxemlərinin yaradılmasına bu rayonlarda elektrik enerjisinin dayanıqlığına və etibarlılığına, 3 ədəd 110 kilovatluq qovşaq yarım stansiyaların əlaqələndirilməsinə, eyni zamanda yüklərin bir mənbədən digər mənbə üzərinə keçirilməsinə xidmət edəcək. Daha sonra Prezident Ali Başkomandan İlham Əliyev Müdafiə Nazirliyinin Beyləqan rayonu ərazisində yeni inşa edilmiş Ensali hərbi hissəsində yaradılan şəraitlə tanış oldu. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Prezident Ali Başkomandan İlham Əliyevə raport verdi.
Dövlət başçısına məlumat verildi ki, hərbi şəhərcikdə inzibati, xidməti, yaşayış, texniki binalar inşa olunub. Ərazidə əsgər yataqxanaları tikilib. Ailəli hərbi qulluqçuların yerləşdirilməsi üçün 48 mənzilin tikintisi aparılır. Prezident Ali Başkomandan İlham Əliyev silahlanmaya yeni qəbul edilmiş hərbi texnika ilə tanış oldu. Hərbi hissədə tibb məntəqəsi, qaravul məntəqəsi, yeməkxana binası inşa olunub. Dövlət başçısı Ali Başkomandan İlham Əliyev əsgər yeməkxanasında hərbiçilərlə birgə nahar etdi. Bəli, süjetdən də göründüyü kimi son illər ölkənin digər bölgələri kimi Beyləqan rayonunda da kifayət qədər iri miqyaslı sosial layihələr həyata keçirilib. Rayonda qaz, su, elektrik enerjisi ilə təminat yüksək səviyyədə həll olunub. Yeni yollar salınıb, mühüm meliorativ tədbirlər icra edilib. Bütün bunlar Beyləqanın sosial-iqtisadi inkişafına müsbət dinamika verir. Sahibkarlıq özəl sektorun fəaliyyəti üçün geniş imkanlar açır. Rəqəmlərin dili ilə desək, son illər rayonda ümumi məhsul buraxılışı ötən il 2003-cü illə müqayisədə 3,9 dəfə, sənaye 5,3 dəfə, kənd təsərrüfatı 1,8 dəfə, əsas kapitala yönəldilmiş vəsait isə 238,1 dəfə artıb. 2004-2018-ci illərdə 1788 sahibkara 27,7 milyon manat kredit verilib. Rayonda dövlət dəstəyi ilə 3 aqropark yaradılıb və s. Şübhəsiz, iqtisadi inkişaf abadlıq quruculuq işlərinə, infrastruktur layihələrə, əhalinin həyat səviyyəsinin yüksəlməsinə müsbət dinamika verir. Həmçinin, Prezident İlham Əliyevin Beyləqana səfəri çərçivəsində istifadəyə verilən Olimpi İdman kompleksi dövlət başçısının ölkənin inkişaf strategiyasında məhz gənclərin hər tərəfli inkişafının, o cümlədən idman siyasətinin mühüm yer tutduğunu bir daha sübut etdi. Bu mərkəzin yaradılması bizim idman siyasətimizin təzahürüdür. Onu göstərir ki, doğrudan da Azərbaycan idman dövlətidir. Və biz çalışırıq ki, bütün bölgələrdə, hər bir rayonda müasir idman kompleksləri tikilsin ki, gənclər, uşaqlar, yeniyetmələr idmanla məşğul olsunlar. Və bu şəraiti biz yaradırıq. Və deyə bilərəm ki, bu Olimpiya İdman Mərkəzi ən yüksək dünya standartlarına cavab verir. Və burada bizim gənc idmançılarımız məşq edəcəklər, yarışacaqlar. Və beləliklə, ölkəmizin idman şöhrətini yüksəklərə qaldıracaqlar. Bəli, sağlam gənclik hər bir ölkənin gələcəyi, onun sabahki inkişafı deməkdir. Odur ki, Azərbaycan dövləti bu məsələyə strateji aspektdən yanaşır. Ölkənin bütün regionlarını əhatə edən idman mərkəzlərinin, eləcə də sadəcə 45-ci Beyləqan Olimpiya kompleksinin istifadəyə verilməsi, bu il açılışı gözlənilən daha 2 Olimpiya idman kompleksini məhz bunun bariz nümunəsi hesab etmək olar. Heç şübhəsiz ki, belə komplekslərin yaradılması Azərbaycanın idman ölkəsi kimi nüfuzunu daha da yüksəldir. Ölkəni beynəlxalq yarışların mərkəzinə çevirir. İdman qələbələrini ildən ilə artırır. Keçən yay Olimpiya oyunlarında medalların sayına görə bizim komandamız dünya miqyasında 14-cü yerdə idi. Bu, tarixi bir qələbədir deyən prezident bildirdi ki, Azərbaycan bu baxımdan bir çox inkişaf etmiş ölkələri qabaqlayır. Digər mühüm fakt isə Azərbaycanın dünyada mötəbər idman yarışlarını öz standartları ilə keçirən, yüksək təşkilatçılıq nümayiş etdirən ölkə kimi tanınmasıdır. Beyləqanda çox güclü güləş məktəbi vardır. Bu ənənələr yaşayır, yaşayacaq. Əminəm ki, bundan sonra da Beyləqan ölkəmiz üçün gözəl idmançılar yetişdirəcəkdir. Biz isə çalışacağıq ki, bundan sonra da idmanın inkişafı ilə bağlı lazım addımları ataq. Çünki idman Azərbaycanda dövlət siyasətidir. Və bunu demək olar ki, bütün beynəlxalq idman qurumları qeyd edir, yüksək qiymətləndirir və məhz buna görə Azərbaycanda çox böyük beynəlxalq yarışlar keçirilir. Azərbaycanın bugünkü reallıqlarından biri təkcə paytaxt deyil, həm də regionlarda beynəlxalq yarışların keçirilməsi üçün yaradılan şəraitdir. İstisnasız olaraq indi bütün bölgələr belə imkanlara malikdir və həyata keçirilən yeni sosial layihələr bu imkanları daha da genişləndirir. Beyləqan rayonunda da sözü gedən istiqamətdə çox mühüm tədbirlər icra olunub və proses indi də davam edir. Və
Elə ki, son illər rayonda Heydər Əliyev mərkəzi, Bayraq meydanı, Bayraq muzeyi, Gənclər mərkəzi, Şamat məktəbi yaradılıb. Əlil və şəhid ailələri üçün 78 mənzilli 2 bina tikilib. 140 çarpayılıq mərkəzi xəstəxana, mədəniyyət sarayı istifadəyə verilib. Yaşayış məntəqələrinin 40,5%-ni əhatə edən 4 avtomobil yolu salınıb. Olimpiya idman kompleksi, tarix yarışmaçılıq muzeyi və Beyləqan 1-ci yarım stansiyası, 19 ümum təhsil məktəbi yenidən tikilib və ya əsaslı təmir olunub. Yaşayış məntəqələrinin 97, ev təsərrüfatlarının isə 94%-dən çoxu qazlaşdırılıb və s. Lakin bütün bunlar son deyil. Yaxın vaxtlarda rayonda yeni infrastruktur, sosial layihələrin icrası gözlənilir. Belə ki, rayonda qazlaşdırmanın 97%-dən 100%-ə çatdırılması nəzərə tutulur. Həmçinin Beyləqan 1 yarım stansiyası həm əhali, həm də rayon iqtisadiyyatının elektrik enerjisi ilə təminatını daha dolğun ödəməyə imkan verəcək və s. Şübhəsiz ki, atılan bax, bu cür addımlar yürüdülən sosial siyasətdə ilk növbədə vətəndaşın marağı, məhz vətəndaşlardan daxil olan təkliflər əsas götürülür. Stat, indi mənə dedilər ki, Dünyamallar kəndində yerləşən məktəb uyğunlaşdırılmış binadır. O məktəbin tikintisi ilə bağlı göstəriş veriləcək. Statın sonu. Dövlət başçısının vətəndaşlarla səmimi görüşləri, onların verdiyi təkliflərə həssas münasibəti sözsüz ki, inkişaf dinamikasını sürətləndirir. Prezidentin Beyləqan səfərindən dərhal sonra rayonun Dünyamallar kəndində 624 şagird yerlik yeni ümumtəhsil məktəbi binasının tikintisi üçün 2 milyon manat vəsait ayırması da sözlə əməlin vəhdətinin nümayişidir. Bütün bunlar bir daha onu göstərir ki, Azərbaycan vətəndaşının rifahı dövlətin ali məqsədidir və görülən işlər, həyata keçirilən tədbirlərin də əsas qayəsini məhz bu amal təşkil edir. Sahibkarlığa dəstək göstərilir, güzəşçi şərtlərlə kreditlər verilir. Beyləqanda 3 aqropark yaradılıbdır. Və vətəndaşlar orada çalışırlar, işləyirlər, müasir səviyyədə kənd təsərrüfatı inkişaf etdirilir. Mənim göstərişimlə Azərbaycan rayonlarında ödənişli ictimai işlər yaradılıb. Bu il ən azı 30 min ictimai iş yaradılacaq həm Bakıda, böyük şəhərlərdə, bütün rayonlarda, o cümlədən Beyləqan rayonunda yüzlərlə ödənişli ictimai iş yaradılıb ki, hələ ki iş tapa bilməyən vətəndaşlar bu işlərə cəlb olunsunlar və maaş alsınlar. Göründüyü kimi, dövlət hər zaman vətəndaşının yanındadır. Onun qayğıları ilə yaşayır və sosial problemlərin həllini prioritet vəzifə hesab edir. Azərbaycan vətəndaşının və dövlətin gücü də məhz bundadır. Həmişə sizlə əlaqəmiz, sizin dərsinizi sevindiririk. Sağ olun, sağ olun. Allah sizi qorusun. Sağ olun. Allah sizi qorusun. Allah sizi qorusun. Xoş gəlmişsən, başın nədir? Ay mənim balam, xoş gəlmişsən. Xanıma da salam axar. Beyləqan torpağına xoş gəlmişsən, başın nədir? Qalaşın. Çok minnettar, çok minnettar. Bir o olsun ki, tezlikle aşağıdan bir dağlık Karabağ'da böyle bir yerinde olsun. Mehmet'e bu dertler halanmışam, bana güç veren sizin bana olan inanınız. Benden görüşmüşük diye. Bax, bu kadrlar, vətəndaşlarla səmimi görüş, isti münasibət bir daha sübut edir ki, xalq da hər zaman liderinin yanındadır. Daha güclü Azərbaycanın sabahlarından xəbər verən bu birlik isə heç şübhəsiz ki, torpağa, vətənə sevgidən qaynaqlanır. El bilir ki, tükənməyən sərvətim vardır. Sinəm üstü yapabılı gəntərlərdir.
Quruqların göy Xəzərdə qatar qatardır. Yurdum yuvam məskənimsən Azərbaycanım. Anam doğma vətənimsən Azərbaycanım. Yurdum yuvam məskənimsən Azərbaycanım. Anam doğma vətənimsən Azərbaycanım. Beləliklə, bu səmimiyyət belə bir reallığa da işıq saldı ki, İlham Əliyev hər bir Azərbaycanlının prezidentidir. Xalqa xidmət missiyasını yüksək səviyyədə layiqincə yerinə yetirir və hər zaman xalqın dəstəyini arxalanır. Ondan güc alır. Məhz bu dəstək nəticəsində Azərbaycan daha güclü dövlətə çevrilir. Milli maraqları təmin edir və vətəndaşı hər zaman ön planda saxlayır. Çox uzağa getməyək. Ölkə başçısının ötən həftə Şamaxıda baş verən zəlzələdən dərhal sonra təbii fəlakətin yaşandığı bölgəyə səfər etməsi, zərər çəkən vətəndaşlarla görüşü, zəlzələnin nəticələrini aradan qaldırmaqla bağlı təxirə salınmaz tədbirlərin görülməsinə dair tapşırıqlar verməsi xalq lider birliyinin növbəti göstəricisi, prezidentin öz xalqına bəslədiyi ehtiramın nümunəsi sayılmalıdır. Əslində bu ənənə illər öncə formalaşıb. Bunu yaxın tarixə nəzər salmaqla da görmək olar. Məsələn, 2010-cu ilin yazında Kür-Araz bölgəsində daşqınlar nəticəsində ölkənin 30-a yaxın rayonunda 20 mindən çox yaşayış binası su altında qalanda da, yaxud 2012-ci ilin mayında Qax-Zaqatala bölgəsində zəlzələ baş verəndə də dövlət başçısı vətəndaşın yanında idi. Onun problemləri ilə maraqlanır, ona dəstək olur, onun sosial müdafiəsi, rahat həyatının təmin olunması istiqamətində konkret addımlar atırdı. Bütün çətin anlarda dövlət vətəndaşın yanındadır. Təbii fəlakət baş verdiyi zaman dövlət vətəndaşın yanındadır. İndi bu yaxınlarda Şamaxıda zəlzələ baş verir. İlk növbədə dövlət qurumları öz dəstəyini mənim göstərişimlə, tapışırımla göstərirlər və göstərəcəklər. Bundan əvvəl də bundan daha böyük zəlzələ olmuşdur şimal-qərb bölgəsində, daşqın olmuşdur, minlərlə sakin, evsiz, eşiksiz qalmışdır. İnkişaf etmiş ölkələrdə belə olan hallarda nə baş verir? Vətəndaş, hansı ki öz evini sığortalayıb, gedir sığorta şirkətindən uzun prosesdən sonra pulunu alır, əgər ala bilsə, və ondan sonra o pulla özü üçün yeni ev tikir. Yəni, aylarla, bəlkə də illərlə yəni, vətəndaş öz məişət problemini həll edə bilmir. Azərbaycanda nələr baş verir? Dərhal bütün dövlət qurumları səfərbər olunur, dövlət maliyyə vəsait ayırır və dövlət xətti ilə evini itirmiş vətəndaşa ev tikilir. Yəni, hansı başqa ölkədə bu var? Bunu deməklə mən sadəcə olaraq yəni, övünmək istəmirəm, həqiqətləri demək istəyirəm. Amma övünməyə, fəxr etməyə dəyər. Çünki bu da Azərbaycanın dünyaya təqdim etdiyi görk olası daha bir nümunədir. Nümunədir ona görə ki, Azərbaycan vətəndaşı bilir ki, ən ağır vəziyyətdə dövlət onun yanında olacaq. Dövlət isə tam əmindir ki, vətəndaş hər zaman dövlətin arxasında olacaq. Bu, reallıqdır. Bu reallığı yaradansa müdrik rəhbər, qətiyyətli lider, sözü söz xatirinə deyil, konkret əməl üçün deyən və sözünü tutan, bu sözü əməlləri ilə gerçəyə çevirən, əsl siyasət konkret real iş görməkdən ibarətdir deyən dövlət başçısıdır. Məhz onun iradəsi ilə Azərbaycanda dövlət-vətəndaş münasibətləri sağlam zəmində qurulub. Bu zəmini yaradan da, ölkəmizin qazandığı hər tərəfi nailiyyətləri şərtləndirən əsas amil də xalq iqtidar birliyidir. Prezident İlham Əliyev özü də dəfələrlə bəyan edir ki, bizim uğurlarımızın təməlində xalq iqtidar birliyi dayanır. Dövlət xalqa xidmət edir, onun həyatının, rifahının yaxşılaşdırılması istiqamətində ardıcıl islahatlar aparır, xalqsa ona xidmət edən dövlətini dəstəkləyir. Və bu xidməti özünün həyat amalına çevirən Prezident İlham Əliyevin nail olduğu bu birliyə də hər kəs həsəd apara bilər. 2003-cü ildən keçən 15 ildən artıq dövrdə bu birlik çox sınaqlardan keçib və xalq hər zaman yalnız sınanılmış liderinin arxasınca gedib. Çünki onu hər zaman öz yanında görüb, onun dəstəyini hiss edib, öz də təkcə sevinci günlərdə yox. Bu illərdə xalqın elə bir çətin günü, ağır vəziyyəti olmayıb ki, Prezident İlham Əliyev onları ağır acıları ilə tək qoysun. İstər cəlb olunduğumuz müharibənin, istərsə də təbii fəlakətlərin yaratdığı çətin vəziyyətlərdə. Bu məqamlar yaxın tariximizin yaddaşının ən unudulmaz səhifələridir.
2016-cı il aprel hadisələri, Ermənistanın təxribatı nəticəsində cəbhə bölgəsində baş verən hadisələr, kəndlərin dağılması, sakinlərin həyəcanlı günləri. Belə bir çətin vaxtda Prezident İlham Əliyevin xanımı Mehriban Əliyeva ilə birgə dərhal cəbhə bölgəsinə səfəri, özünün, ailəsinin təhlükəsizliyini riskə ataraq təmas xəttinə gəlişi nəinki düşmənlə üz-üzə dayanaqlı dayanan, öz iş gücündə olan bu insanlarda, eləcə də bütün ölkə əhalisində böyük ruh yüksəkliyi yaradı. Yaranmış vəziyyətlə tanış olması, təmas xəttindəki sakinlərlə görüşü insanların ürəyini daha döndərdi. Ölkə rəhbərinin xalqına münasibəti ən ağır məqamlarda, təbii fəlakətlərin insanları sınağa çəkdiyi kritik anlarda özünü xüsusilə qabarıq göstərir. Çünki insan amili, vətəndaşının təhlükəsizliyi onun üçün hər şeydən öndə dayanır. Onun üçün ən vacib olan insanların problemlərinin zamanında həllini tapmasıdır. 2010-cu ilin yazında Kür-Araz bölgəsində baş verən daşqınlar nəticəsində ölkənin 40-a yaxın rayonunda 20 mindən çox yaşayış evi sel suları altında qaldı. 100 mindən artıq insana, eləcə də təsərrüfatlara, təhsil və səhiyyə ocaqlarına, infrastruktura böyük ziyan dəydi. Prezidentin operativ müdaxiləsi isə baş verə biləcək faciəvi hadisələrin qarşısını aldı, onun miqyasını kiçiltdi, zərər çəkən vətəndaşlar isə hər cür qayğı ilə əhatə olundular. Prezidentin dərhal Şirvan şəhərində daşqınlardan zərər çəkən çadır düşərgəsində müvəqqəti məskunlaşan sakinlərin görüşünə gəlməsi, onlara arxa həyan olması isə insanların sabaha inamını artırdı. Hamıya da kömək eləyəcəyik, hamıya. Bir adam da kömək qalmayacaq. Təbii fəlakətin nəticələri ilə yerindəcə tanış olan Prezident elə çadır düşərgəsində keçirdiyi operativ müşavirədə onların aradan qaldırılması ilə bağlı konkret tapşırıqlar verdi. Allah korusun səni, bala, Allah korusun, Allah korusun, bala səni. O deryanın qabağını sən alırsan, bala. Sən narahat olma, mən demişəm, müşavirədə keçirmişəm bu gecə. Gəlmişəm ki, özüm görüm, vəziyyət necə. Allah səndən razı olsun, bala. Narahat olma. Sağ ol, sağ ol. Allah, Allah korusun səni, bala, Allah korusun. Mən demişəm ki, yaxşı baxsın. Allah, belə sənə əskik eləməsin, bizim üstümüzdə. Və əlbəttə qayıdacaqsınız sözü əmələ çevrildi. Dövlət başçısının ciddi səyi nəticəsində qısa müddətdə daşqınlar altında qalan evlər, sosial infrastruktur bərpa edildi, yaxud yeniləri ilə əvəzləndi. Çox böyük maliyyə resursları tələb edən bu prosesi dövlət tamamilə öz üzərinə götürdü. Nəticədə sel suları altında qalan ərazilərdə həyat əvvəlki məcrasına qayıtdı. İnsanlar bir daha əmin oldular ki, onların ən böyük arxa dayağı dövlət və onun rəhbəridir. Dünyada nadir hallarda rast gəlinən bu nümunə 2012-ci ilin mayın 7-sində ölkəmizin şimal-qərb bölgəsində baş verən zəlzələ zamanında özünü təsdiq etdi. Mayın 9-unda Prezident İlham Əliyev təbii fəlakətin nəticələrinin aradan qaldırılması ilə bağlı görülən tədbirlərlə yerindəcə tanış olmaq, zəlzələdən zərər çəkən sakinlərlə görüşmək üçün Zaqatalaya səfər etdi. 3000-ə qədər ev dağılıb və qəzalı vəziyyətdədir. Həm Zaqatala, Qax, Balakən rayonlarında bütün evlər bərpa ediləcək. Bütün evlər. Bütün sosial obyektlər bərpa ediləcək. Bax, indi gördüyüm mənzərə əlbəttə ki, çox acınacaqlıdır. İndi insanlar zəhmət çəkib, evlər tikiblər, evlər də uçub. Amma xoşbəxtlikdən heç bir itki olmamışdır. Əsas məsələ budur. Ev elədir ki, Azərbaycan dövləti güclü dövlətdir. Biz bu bütün evləri bərpa edəcəyik. Dövlət başçısı bu dəfə təbiətin sınağı ilə üzləşən vətəndaşlarını problemlərin əlində tək qoymadı. Prezidentin ehtiyat fondundan ayrılan 20 milyon manatdan çox vəsaitlə 35-dən çox məktəb, 3500-dən çox fərdi yaşayış evi və digər infrastrukturlar bərpa olundu. Şübhəsiz ki, görülən bu geniş miqyaslı işlərin mənəvi tərəfi, Prezidentin təbii fəlakətdən əziyyət çəkən sakinlərlə görüşü daha çox diqqət çəkir. Çünki bu, dövlət başçısının layiqli həyat bəxş etmək istədiyi vətəndaşına verdiyi dəyərdir. Həmin axır günlərdə xalq, sadə insanlar bir daha əmin oldular ki, onların sabahı üçün heç bir nigaranlıq yoxdur. Əlbəttə, zəlzələdən və digər təbii fəlakətlərdən heç bir ölkə sığortalanmayıb. Amma onun törətdiyi fəsadları, dağıntıları heç kimin, heç bir ölkənin köməyi olmadan aradan qaldırmaq, vətəndaşın problemlərini həll etməyin Azərbaycan nümunəsi dünyada çox az rast gəlinən nümunədir. 2019-cu ilin fevralın 6-sında Şamaxıda baş verən zəlzələ. Ertəsi gün, fevralın 7-sində Prezident İlham Əliyevin Şamaxıya səfəri bu reallığı bir daha ortaya qoydu. Prezident İlham Əliyev bu səfəri ilə həm də növbəti dəfə öz liderliyi, prinsipiallıq nümunəsini bütün cəmiyyətə təqdim etdi.
ən çətin zamanda da xalqın, sadə vətəndaşların yanında olduğunu göstərdi. Bəli, o, xalqını qəfil gələn heç bir təbii fəlakətin, qəzaların qarşısında aciz, tək, çıxılmaz vəziyyətdə qoymadı, anındaca böyük sevgi və qayğı ilə onun başının üstünü aldı, qapısını açdı və bu gəlişi ilə keçirdiyi həyəcandan sarsılan, başını itirən vətəndaşının kədərini sevincə çevirdi. Gələcəyinizə inanırdıq, deyə əzizini gözləyən insanların gözlərini yollardan yığdı. Mən gəlməyə bilməzdim cavabı ilə onların gücünə güc qatdı, inamsızlıqdan qutardı, ümidlərini üzülməyə qoymadı və bir daha sübut etdi ki, dövlət üçün ən vacib olan insandır, vətəndaşdır, onun təhlükəsizliyidir. Bəli, əsas budur. Bugün məhz burada, bu insanların yanında olmaq lazımdır. Bu görüş ağır gündə də həmrəyliyin Xalq İqtidar Birliyinin təntənəsini nümayiş etdirir. Hər kəs müdrik rəhbərindən güc alan xalqın sönməz ruhunun məğrurluğunun şahidi oldu. Nikminliyini itirməyən 92 yaşlı Ağbirşəyinin əlindən öpən prezident və onun gəlişindən bütün çarəsizliyini, ağır acılarını unudan, minnətdarlıq duyğularını və sonsuz dualarını sözlərə sığışdıra bilməyən vətəndaş. Zəlzələnin yaratdığı o ağır durum bu mənzərənin qarşısında çox aciz idi. Hoş geldiniz. Hoş geldiniz. Sağ olun. Bir daha hoş gelmişsiniz. Biz sizin gələcəyinə inanırdıq. Çünki həmişə xalqının ağır günündə, xalqının yanında dəstəyi olan prezident Şamaxıların bu təbii fəlakət zamanı yanında olacağına çox-çox inanırdıq. Təşəkkür ki, belə hadisə baş verəndə mən mütləq burada olmalıydım. Sizin biz ona inanırız. Biz ona inanırız. Gözləyirik. Sizə öz dəstəyimi göstərim. Digər tərəfdən rəziyyətlə tanış olun. İndi dağcılar var. Xoşbəxtlikdən heç bir bədbat hadisə baş verməmiş. Heç bir insan olmadı. Olmamışdı. Ona görə bu böyük xoşbəxtlikdir. Və onu da bildirməliyəm ki, qısa müddət ərzində bütün evlər ya bərpa ediləcək, ya da ki, hansılar ki, qəzalıdır, onlar yerdən tikiləcək. Dövlət hələ ki, sakinləri rahat məkana yerləşdirib onların qayğısını çəkir. Zəlzələnin yıxdığı bu evlərsə tezliklə yenidən tikiləcək. O, dediyi hər sözü əməli ilə reallığa çevirir. Əl qoyduğu hər işi gözəl şəkildə başa çatdıran, siyasətin əsasında Azərbaycan vətəndaşı deyənən, mən öz xalqımın xidmətçisiyəm deyən Prezident İlham Əliyev abad şəkildə sakinlərinə təqdim edəcək. Zəlzələnin nəticələrinin aradan qaldırılması ilə bağlı görülən tədbirlər, Prezidentin ehtiyat fondundan ayrılan vəsaitlə aparılan bərpa quruculuq işləri bunu deməyə əsas verir. Şamaxılılar yenidən öz prezidentlərini gözləyir. Onları düşünən, onların rifahına xidmət edən, onların qayğılarını bütün qayğılardan üstün tutan rəhbərini yenidən öz yanında görmək istəyir və inanır ki, o mütləq gələcək. Ümid edirəm ki, tezliklə Saray nənə ilə bir daha görüşəcəyim və onun yeni evinin açarını ona təqdim edəcəyim, deyən prezident. Bəli, bütün bunlar danılmaz faktor və bütün bunlar ölkədə Xalq Lider Birliyinin növbəti real nümunəsidir. Amma bu reallıq görünür bəzilərini çox ciddi şəkildə narahat edir və adını müxalifət qoyan, lakin mahiyyət etibarı və cılız təfəkkürlə atılan istənilən addıma qara yaxmağa, öz aləmlərində gözdən salmağa çalışan bəzi anti-milli ünsürlər hər dəfə olduğu kimi bu dəfə də Prezident İlham Əliyevin zəlzələdən sonra Şamaxıya səfərinə müxtəlif don geyindirməyə çalışdılar. Daha dəqiq ifadə etsək, növbəti dəfə öz çirkin məqsədləri naminə ən yaxın tarixi belə göz ardı etməyə cəhd göstərdilər. Lakin bir nəticə oldu mu? Xeyr. Çünki Əlahəzrət fakt ortadadır. Az öncə qeyd etdiyimiz kimi, Ali Başkomandarın aprel döyüşləri zamanı 1-ci xanım Mehriban Əliyeva ilə birlikdə cəbhə xəttinə düşmənlə bir neçə yüz metrliyə səfəri də insanlarda inamı, torpağa bağlılıq hissini, Azərbaycan əskərində isə döyüş əzmini artırdı. Xalqımız əmin oldu ki, ölkə prezidenti hər zaman onun yanındadır. Bu əminliyin nəticəsi idi ki, lokal döyüşlər vaxtı cəbhə bölgəsinin sakinləri qətiyyət nümayiş etdirərək öz doğma yurd yuvasından, ev eşiyindən bir an belə olsun ayrılmadı. Məhz sözü gedən prinsipiallıq da ilk növbədə vətəndaşın öz liderinə, dövlətinə olan etimadından qaynaqlanır. Və ya əvvəldə təqdim etdiyimiz 2010-cu ilin yazı, Saatlı və Səbrabad ərazisində baş verən təbii fəlakət, daşqın, eləcə də 2012-ci ilin mayında Şimal-Qərb bölgəsində və bu ayın əvvəlində Şamaxıda zəlzələdən sonra dövlət başçısının qayğısı sübut etdi ki, Prezident İlham Əliyev zamanından, məkanından, mahiyyətindən asılı olmayaraq hər an öz vətəndaşının yanındadır.
Müstəqil Azərbaycan dövləti üçün neft erasını açan əsrin müqaviləsinin imzalanmasından sonraki ilk illərdə neft bumu yaşadığımız dövrdə, dünya enerji böhranı ilə üzləşdiyimiz mərhələdə, post-neft iqtisadiyyatına keçdiyimiz mərhələdə də bu birlik özünü real şəkildə göstərdi. Ölkə prezidentinin bütün uğurları xalqın ona verdiyi ardıcıl dəstəyə əsaslanır. Bunu beynəlxalq siyasi dairələr də açıq şəkildə etiraf edir. Dünya ictimaiyyəti onu da görür ki, Azərbaycan prezidentinin siyasi fəaliyyətinin mərkəzində hər zaman vətəndaşının maraqları dayanır. Heç şübhəsiz ki, əgər xalq lider tandemi olmasa, nə yerli, nə regional, nə də qlobal müstəvidə bu qədər uğura imza atmaq sadəcə olaraq mümkün deyil. Ərazisinin bir hissəsi işğal altında olduğu bir vaxtda belə bir tərəqqiyə nail olmaq xalqın və onun liderinin yenilməzliyini göstərir. Bizim siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Atdığımız addımlar dediklərimizi sübut edir. İmkanlarımız artdıqca ilk növbədə bu gün hələ də ağır vəziyyətdə, çətin şəraitdə yaşayan insanların yaşayış səviyyəsini yaxşılaşdırmağa çalışırıq. Bu fikirlər də Real Televiziyasına müsahibə verən Prezident İlham Əliyevə məxsusdur. Dövlət vətəndaş münasibətlərinin sağlam zəmin üzərində qurulduğunu deyən ölkə başçısı müsahibəsində bir məqamı da xüsusi olaraq qeyd etdi. Azərbaycan vətəndaşı bilir ki, ən ağır vəziyyətdə dövlət onun yanında olacaq. Dövlət isə tam əmindir ki, vətəndaş hər zaman dövlətin arxasında olacaq. Elə bu fikirlərdə bir çox məqamlara aydınlıq gətirməklə yanaşı, həm daxildə, həm də xaricdə canfəşanlıq edən həmin antimilli ünsürlərə açıq və sərt mesajdır. Süjeti izləyək. Prezident İlham Əliyev müsahibəsində ölkəmizin bugünkü inkişafı, həyata keçirilən sosial proqramlar və Azərbaycan vətəndaşının sosial müdafiəsinin gücləndirilməsi istiqamətində atılan addımlara, habelə beynəlxalq əməkdaşlıq, Dağlıq Qarabağ münaqişəsinin həlli, rəsmi Bakının qonşu dövlətlərlə qurduğu faydalı əlaqələrə toxundu. Ölkə rəhbərinin əsas yanaşdığı mövzulardan biri Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə ardıcıl şəkildə çatdırılması oldu. Bu prosesdə xarici media orqanları, beynəlxalq informasiya şəbəkələri daha böyük rol oynaya bilər. Çünki hazırda Azərbaycanın uğurlu inkişafından narahatlıq keçirən dairələr var və onlar Respublikamız ətrafında qarayaxma kampaniyası aparır. Bu kampaniya ən böyük zərbəni isə elə xarici media orqanları vasitəsilə vurmaq mümkündür. Bugün Azərbaycan həqiqətlərini dünyaya çatdırmaq xüsusi əhəmiyyət daşıyan bir məsələdir. Çünki bugün dünyada informasiya mübarizəsi gedir. Azərbaycana qarşı bir çox hallarda çox əsassız ittihamlar irəli sürülür. Qərəzli məlumatlar, saxta məlumatlar dərc edilir. Bunun məqsədi ölkəmizin imicinə zərbə vurmaq, ölkəmizi inkişaf, müstəqillik yolundan döndərmək və Azərbaycanı geridə qalmış ölkə kimi təqdim etməkdir. Ona görə xarici mediada bizim mövcudluğumuz, sözlərimizin çatdırılması xüsusi əhəmiyyət daşıyır. Yəni, bütün bu bizə qarşı aparılan təbliğatın qarşısında biz öz həqiqətlərimizi ortaya qoyuruq. Azərbaycanı müasir, güclü dövlət kimi tanıtdırırıq və ölkə haqqında həqiqətləri çatdırırıq. Ölkəmiz ətrafında arz olunmaz təbliğatın aradan qaldırılması islahatlar prosesinin uğurla davam etdirmək üçün də əlavə imkanlar yaradır. Dövlət başçısı bildirdi ki, 2019-cu ildə Azərbaycanda islahatların yeni mərhələsi başlayır. Əsas hədəf isə ondan ibarətdir ki, ölkəmiz iqtisadi cəhətdən heç kimdən asılı olmasın. İqtisadi müstəqilliyi olan dövlət siyasi sahədə də uğurlu addımlar atar və milli maraqlar daha effektiv şəkildə qorunar. Ona görə 2019-cu ildən başlayan islahatların əsas hədəfi Azərbaycanı müasir, inkişaf edən və gələcəkdə inkişaf etmiş ölkəyə çevirməkdir. Ölkədə mövcud olan nöqsanları aradan qaldırmaqdır. Vətəndaşları narahat edən problemləri tamamilə gündəlikdən çıxarmaqdır. İnsanların rifah halını yaxşılaşdırmaqdır. Daha güclü, qüdrətli dövlət qurmaqdır. Və bu istiqamətdə biz məqsədyönlü siyasət aparırıq, hər tərəfli siyasət aparırıq, həm beynəlxalq mövqelərimizi möhkəmləndiririk, regional əməkdaşlıq təşəbbüslərlə çıxış edirik. Bugün Azərbaycan Avrasiyanın nəqliyyat mərkəzinə çevrilib. Yəni, nəqliyyat mərkəzlərinin birinə yox, məhz nəqliyyat mərkəzinə çevrilib. Çünki Şimal, Canov və Şərq-Qərb dəhlizləri
ölkəmizin ərazisindən keçir. Şübhəsiz, ölkə daxilində aparılan islahatlar, əhalinin maddi durumunun yaxşılaşdırılması, xalq-dövlət birliyi Azərbaycanın qarşısında duran beynəlxalq hədəflərə də çatmağa imkan verəcək. Rəsmi Bakı-Dağlıq Qarabağ münaqişəsinin ədalətli həlli istiqamətində qətiyyətli mövqe ifadə edərkən, məhz bu gücə, bu birliyə arxalanır. Bugün Azərbaycan həm danışıqlar masası, həm də döyüş meydanında üstün mövqedədir. Dünyanın bir çox mötəbər təşkilatları münaqişə ilə bağlı həqiqəti əks etdirən qərar və qətnamələr qəbul edir. Əlbəttə, güclü iqtisadi potensial yaradan dövlətin güclü ordusu da olmalıdır. Hazırda Azərbaycan ordusu dünyada güclü ordular sırasında yer alır. Aprel döyüşləri bir daha təsdiq etdi ki, güclü Azərbaycan ordusu torpaqlarımızı işğaldan azad etməyə qadirdir. Rəsmi Bakının Ermənistan istisna olmaqla region ölkələri ilə qurduğu səmimi münasibətlər bölgədə yeni reallıqlar formalaşdırıb ki, bu reallıqlar da qarşıya qoyulan məqsədlərə çatmaqda müstəsna rol oynayacaq. Biz balans axtarmırıq. Biz sadəcə olaraq xarici siyasətimizlə öz milli maraqlarımızı qoruyuruq və mümkün olan riskləri azaldırıq. Və bizim xarici siyasətimiz məhz milli maraqlar üzərində qurulub. Milli maraqlar nəyi diktə edirsə, biz xarici siyasətdə onu da etməliyik və edirik. Və deyə bilərəm ki, buna müvəffəq olmuşuq. Biz bu coğrafiyada yaşayırıq, bu regionda yaşayırıq və əlbəttə ki, qonşularla əlaqələrimiz xüsusi əhəmiyyət daşıyır. Hər bir ölkə üçün. Mən hesab edirəm ki, hər bir ölkə istəyər ki, onun qonşuluğunda dost bir ölkə olsun. Və biz son illər ərzində bütün qonşularla, təbii ki, Ermənistan istisna olmaqla dostluq münasibətlərimizi daha da gücləndirmişik, yeni səviyyə qaldırmışıq, həm iki tərəfli formatda, həm bizim təşəbbüsümüzlə, qonşularla üç tərəfli və hətta dörd tərəfli əməkdaşlıq formatı artıq mövcuddur. Və onu da bildirməliyəm ki, bunun təşəbbüskarı da Azərbaycandır. Bugün Azərbaycanı fərqləndirən spesifik cəhətlərdən biri də odur ki, ölkəmiz dünyada barış meydanı, siyasi, nəqliyyat və humanitar əməkdaşlıq mərkəzi kimi də tanınmaqdadır. Azərbaycan müsəlman aləminin bir parçası olduğundan İslam dövlətləri ilə əlaqələr xüsusi əhəmiyyət daşıyır. Çünki respublikamızı beynəlxalq təşkilatlarda ən çox dəstəkləyən məhz müsəlman ölkələridir. Eyni zamanda Azərbaycan Avropa İttifaqı ilə sıx əlaqələrə sahibdir. Ötən il Avropa Komissiyası ilə imzalanmış tərəfdaşlıq prioritetləri sənədi bu təmasların daha da dərinləşməsinə təkan verir. Bu çox ciddi sənəd. Bir çox məsələləri əhatə edir. O cümlədən münaqişə ilə bağlı ölkəmizin ərazi bütövlüyü, suverenliyi, sərhədlərimizin toxunulmazlığı haqqında açıq aydın dəstək göstərilir. Bu, böyük diplomatik uğurumuzdur. Bu, xarici siyasətimizin yəni, əsas istiqamətləridir. Biz qoşulmama hərəkatının üzvüyük. Bir neçə il bundan əvvəl üzv olmuşuq, amma dərhal qoşulmama hərəkatı BMT-dən sonra ikinci böyük təşkilatdır. Münaqişə ilə bağlı çox ədalətli qətnamə qəbul etmişdir və biz qoşulmama hərəkatını sədri edəcəyik. Yəni, bizim beynəlxalq nüfuzumuz artır. Biz 155 ölkənin dəstəyi ilə BMT Təhlükəsizlik Şurasına üzv seçilmişik. Yəni, bu çətin bir mübarizədə. 16 turdan sonra biz buna nail ola bilmişik. Bütün bunlar onu göstərir ki, Azərbaycana inam, rəğbət var. Azərbaycan dünyada etibarlı tərəfdaş kimi tanınır. Dövlət başçısının bu istiqamətdə apardığı ardıcıl siyasət isə yaxın gələcəkdə qarşıya qoyulan bütün vəzifələrin uğurla icrasına gətirib çıxaracaq. Malik Həsənov, Sevil Səfərova, Həftə. Və həftə verilişinin bugünkü qonağı Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyevdir. Hikmət müəllim, hər vaxtınız xeyir olsun, minnətdaram studiyaya gəldiyiniz üçün. Bəli, bu həftə cənab Prezident Real Televiziyasına müsahibə verdi və müsahibədə dövlət başçısı Azərbaycanın beynəlxalq münasibətlər sistemində yeri və rolu əldə etdiyi uğurlar və bu uğurları şərtləndirən əsas amillərə toxundu. Mən bir statı qeyd etmək istərdim. Cənab Prezident bildirdi ki, dünya dəyişir və biz bu dəyişikliyə hazır olmalıyıq. Xoşbəxtlikdən biz öz iqtisadi və hərbi gücümüzü uzun illərdir ki, artırırıq. Sanki özümüzü bugünkü vəziyyətə hazırlayırdıq və bugün biz hazırıq. Bəli, bugün dünya dəyişir, qlobal trendlər yaranır, yeni aktorlar meydana çıxır. Ümumiyyətlə, bax, dövlət başçısının da qeyd etdiyi bu dəyişikliyin əsas istiqaməti, əsas xətti və bu dəyişikliyin əsas mahiyyəti nədən ibarətdir? Sizin fikirlərinizi eşidək. Çox sağ olun, Rövşən müəllim. Dövlətimizin başçısı tərəfindən də qeyd edildiyi kimi, həqiqətən də bugünkü beynəlxalq münasibətlərdə ciddi dəyişikliklər gedir. Amma təəssüflər olsun ki, bu dəyişikliklər bir qədər neqativ xarakter daşıyır və beynəlxalq münasibətlərdə ənənəvi olaraq sülhün və təhlükəsizliyin, əminəmanlığın qorunmasına xidmət etməyəcək dərəcədə bir
bir yeni tendensiyalar meydana gəlir. Azərbaycan Respublikası öz təcrübəsində bu prosesləri görmüşdü. Belə ki, müstəqilliyimizin ilk illərində ölkəmiz beynəlxalq institutlara inteqrasiya etsə də, Ermənistan Azərbaycana qarşı təcavüzü kontekstində beynəlxalq hüququn ali norm və prinsiplərinin tətbiq edilməməsi, Azərbaycan işğal və təcavüzdən əziyyət çəkməsi bir daha da göstərdi ki, beynəlxalq institutlar öz qarşısına qoyulan məqsədləri bir dərəcədə də effektiv şəkildə yerinə yetirmək iqtidarında deyillər. Amma bugünkü reallıqdan da baxsaq, həqiqətən də beynəlxalq münasibətlərdə ciddi təlatümlər və dəyişikliklər baş verir. Hətta bu dəyişikliklər bir qədər anarxik xarakter formasında təsvir edilə bilər. Belə ki, biz 20-ci əsrə baxsaq, beynəlxalq münasibətlərin məzəlləşdirilməsi, yəni beynəlxalq hüququn norm və prinsipləri təsbit edilərək beynəlxalq münasibətlərin təsisatlanması prosesi baş vermişdi. Bu günləri həmin təsisatlara baxsaq, onlar günün reallıqlarına tam şəkildə uyğun deyillər. Bu istər bu təkcə Azərbaycan Respublikasında fikirdir, bütün beynəlxalq ictimaiyyət də bu fikri bölüşür ki, BMT Təhlükəsizlik Şurası, BMT Baş Assambleyası və digər təsisatlar baxmayaraq ki, baş katib tərəfindən köklü islahatların aparılması istiqamətində addımlar atır, bugünkü reallıqları tam şəkildə əks etdirmir. Bunun ardınca biz baxsaq, beynəlxalq iqtisadi və ticarət münasibətləri və bunu tənzimləyən institutların mövcud reallıqlara uyğunlaşmaması və bəzi dövlətlər tərəfindən tamamilə başqa bir siyasətlərin həyata keçirilməsi, xüsusən də iqtisadi və ticarət münasibətləri nöqteyi nəzərindən. O cümlədən də dünya maliyyə valyuta sisteminə baxsaq, o prosesləri də tənzimləyən tendensiyalar dəyişməkdədir. Bunun ardınca biz dünyada ekoloji mühit dəyişir və demoqrafik vəziyyətə dəyişir. Bugün dünya əhalisinin sayı 7 milyarddan artmağa doğru gedir və bu tendensiyaların daha da artacağı özünü göstərir. Və bütün bunların fonunda isə dövlətlər arasında etimad mühitinin aşağı düşməsi, qarşılıqlı əməkdaşlıq tendensiyalarının aşağı düşməsi və gərginlik tendensiyalarının artması və bu günləri yenə də raketlər, hərbi texnikalarla bir-birinə yarışa girmək kimi tendensiyalarımız şahid olur. İnformasiya müharibəsi. İnformasiya müharibəsi tamamilə və sosial şəbəkələrin beynəlxalq ictimai rəyə təsir etmə tendensiyaları, həmçinin də belə götürsək Amazon, Facebook kimi yeni trendlər meydana gəlmişdir ki, bunların da büdcəsi dövlətlərin bəzən büdcəsindən artıqdır. Bəli. Dünyada ümumi ictimai fikri formalaşdırmağa cəhd göstərirlər və bəzi prosesləri etiraf edilməlidir ki, manipulyasiya etmək kimi cəhdlər də vardır. Və bütün bunların fonunda Azərbaycan Respublikası ölkəmizin təhlükəsizliyinin təmin olunması, vətəndaşlarımızın konstitusion hüquq və azadlıqlarının təmin olunması, sosial rifahın təmin olunması istiqamətində dövlətimizin başçısı tərəfindən ardıcıl siyasət yeridir və həqiqətən də prezident İlham Əliyevin yürütdüyü bu siyasət Azərbaycanı bugünün reallıqlarına hazırlayırdı. Bugünkü beynəlxalq münasibətlərə biz bu qədər də güvənə bilmərik və o amili də nəzərə almalıyıq ki, Azərbaycan Respublikası qismən kiçik dövlətlər kateqoriyasındadır. Yəni BMT-nin üzvlərinə baxsaq, üzvlərin 50%-dən artığı kiçik dövlətlər kateqoriyasına aiddir ki, onların da vətəndaşlarının sayı 10 milyon və 10 milyon civarında və ondan aşağı olan bir saydadılar. Belə bir halda, yəni beynəlxalq münasibətlərdə, beynəlxalq hüququn aliliyi və beynəlxalq təsisatlar dövlətlərin təhlükəsizliyini, onun inkişafına zəmin yaratmadığı halda burada milli dövlətlər olaraq dövlət öz vətəndaşlarının təhlükəsizliyini, onun inkişafı üçün zəruri addımlarını atmalıdır. Və düşünürük ki, prezident İlham Əliyevin də uzaq görən siyasəti beynəlxalq münasibətlərdə olan bu gərginlikləri vaxtında görərək Azərbaycan Respublikasını günün reallığına hazırlamışdır. Ölkəmiz istər hərbi potensial nöqteyi nəzərindən, iqtisadi nöqteyi nəzərdən, həmçinin də ölkə daxili ümumi inkişaf nöqteyi nəzərdən bu kimi tendensiyaların, negativ tendensiyaların fonunda ölkəmizin davamlı inkişafını təmin etməsinə hazırdır. Təbii ki, çətinliklər var. Əlbəttə. Azərbaycan Respublikası beynəlxalq ictimaiyyətin bir üzvüdür, amma Azərbaycan Respublikası bu kimi ardıcıl səylərlə xaricdən xüsusilə köklənən hədəf və təhdidləri minimallaşdırmasına çalışır. Hikmət bəy, faktiki olaraq qlobal proseslərin əsas mahiyyətini siz izah etdiniz və tamamilə söyləmək olar ki, belə bir proseslər fonunda, dünyada baş verənlər fonunda siyasət yürütmək və müstəqil siyasət yürütmək, öz ölkənin, öz vətəndaşın təhlükəsizliyini qorumaq çox çətindir, yumuşaq desək. Amma cənab prezident müsahibədə bir mühüm məqama toxundu ki, Azərbaycan balanslaşdırılmış və yaxud da tarazlı siyasət yürütmür. O, məhz milli maraqlara yönəlik siyasət yürüdür. Bax, bu siyasətin, yəni milli maraqlara yönəlik siyasətin əsas konturları nədir? Buyurun. Bəli, tamamilə Rövşən müəllim, yəni dövlətimizin başçısı tərəfindən də mətbuata verdiyi müsahibəsində bu məsələ xüsusilə qeyd olundu. Bəzən ekspert dairələri tərəfindən Azərbaycanın xarici siyasətinin balanslaşdırılmış, yəni tarazlaşdırılmış siyasət kimi təsvir edənlər və bu kimi qiymət verən dairələr də vardır. Amma biz burada bir məqamı xüsusilə qeyd etməliyik. Dövlət başçısı tərəfindən qeyd olundu ki, Azərbaycan hər hansı bir balanslaşmış yox. Məhz milli maraqlarına əsaslanan siyasət yürüdür. Və bu milli maraqlara əsaslanan siyasətin kökündə də odur ki, Azərbaycan Respublikasının milli maraqları, milli maraqlar da hər bir Azərbaycan vətəndaşı
vətəndaşının konstitusion hüquqlarını ehtiva edən maraqlardır ki, Prezident İlham Əliyev öz siyasətində və hər bir addımında sübut etmişdir ki, Azərbaycanın milli maraqlarına xələl gətirən hər hansı bir addım atılmaz və digər tərəf müqabillərinə də belə bir addımların atılmasına imkan verilə bilməz. Və tarazlaşmış siyasətə gəldikdə isə, həqiqətən də tarazlaşmış siyasət nə deməkdir? Tarazlaşmış siyasət bəzən o anlama gələ bilər ki, digər tərəflərin də maraqları var. Sanki Azərbaycanın maraqlarına xələl gətirə biləcək bir formada Azərbaycan digər tərəflərin maraqlarını tarazlaşdırır və bununla da ümumi bir müvazinətli vəziyyət yaradır. Yəni öz marağını kənara qoyur, qlobal güclərin maraqlarını əsas götürür, tamam, onları tarazlaşdırır. Bəli, sanki belə bir anlama da gələ bilər, amma proseslər onu göstərir ki, Prezident İlham Əliyevin yürütdüyü siyasət Azərbaycanın milli maraqlarına əsaslanan köklənən siyasətdir. Və bu milli maraqlar da legitim xarakter daşıyır. Əgər biz milli maraqların müəyyən olunması və onların ifadə olunaraq həyata keçirilməsini bir müqayisəli şəkildə baxsaq, məsələn, Azərbaycan Respublikasının Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi məsələsindəki olan milli maraqları. Bu legitim istər tarixi, hüquqi, mənəvi və digər aspektlərdən sırf legitim xarakter daşıyan beynəlxalq hüquq norm və prinsiplərinə əsaslanan maraqlardır. Əgər digər tərəfdən əgər Ermənistan tərəfi iddia edir ki, onun münaqişədə milli maraqları var, bu irticaçı milli maraqlardır. Ona görə də Azərbaycan Respublikasının milli maraqları ölkəmizin qanunlarından, ölkəmizin tarixindən çıxış edərək legitim əsaslarla formalaşmışdır və Azərbaycan Respublikası sadəcə olaraq bu prosesdə harmonik siyasət həyata keçirir. Yəni Azərbaycanın milli maraqları ilə tərəfdaşlarımızın milli maraqları ilə ortaq məqamlar müəyyən edilir ki, bu da hər iki tərəfin maraqlarına xidmət edəcək bir formada inkişaf etdirilir. Bunun bariz nümunəsini dövlətimizin başçısı da qeyd etdi. Qonşu dövlətlərlə olan münasibətlər. Bəli. Azərbaycan Respublikasının maraqları var. Obyektiv olaraq qonşularımızın da maraqları ola bilər. Amma Prezident İlham Əliyevin yürütdüyü siyasət ondan ibarətdir ki, bu maraqların ortaq məntəqəsi müəyyən edilir və hər iki tərəfə, yəni qarşılıqlı faydalı əməkdaşlıq mexanizmi qurulur. Məsələn, son praktiki nümunələrdən birini götürək. Xəzər dənizinin hüquqi statusu. Konvensiya imzalandı. Konvensiya imzalandı. Azərbaycan Respublikasının milli maraqları burada təmin olundu mu? Bəli. Və eyni zamanda bizim tərəf müqabillərimizin də maraqları təmin olundu. Çünki Xəzər dənizi bizim bölüşdüyümüz birgə dəyərdir. Və Xəzərdə sülhün, sabitliyin, əmin-amanlığın təmin olması hər birimizin maraqlarındadır. Baxmayaraq ki, coğrafi baxımdan ən kiçik ölkə məhz Azərbaycandır. Tamamilə. Yəni yenə də biz qətiyyəti, əzmi, məntiqlə, ardıcıllıqla yürüdən bir siyasətin şahidi olduq ki, bu uzun bir proses çəkdi. Diplomatik münasibətlərdə, beynəlxalq münasibətlərdə bu kimi halların olması normaldır. Amma yekunda Azərbaycan Respublikasının milli maraqları təmin olunmuş oldu və biz digər aspektlərdə də bu kimi nümunələri görə bilərik və əmin də ola bilərik ki, Prezident İlham Əliyevin yürütdüyü siyasət Azərbaycan Respublikasının milli maraqlarına əsaslanan siyasətdir. Və bu reallıqlar Azərbaycanın yürütdüyü siyasət və qlobal münasibətlər sistemində Azərbaycanın yeri və rolu siz bir qədər öncə qeyd etdiniz, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllinə necə təsir göstərir? Məsələn, bu gün biz nəyin şahidi oluruq? Azərbaycan problemin həlli istiqamətində sistemli və beynəlxalq hüquq və normalardan, prinsiplərdən çıxış edərək addımlar atır, amma Ermənistan əksinə manipulyativ oyunlarını davam etdirir. Ümumiyyətlə, İrəvan nəyə və kimə ümid edir? İstərik bu barədə sizin fikirlərinizi eşitək. Və indiki reallıqlar qeyd etdiyimiz kimi Azərbaycanın uğurlarını hansı formada ortaya qoyur və Azərbaycan bu problemin həlli istiqamətində yaxın gələcədə daha hansı addımları atmağı hesablayır, planlaşdırır? Bəli, Rövşən müəllim, yəni dövlətimizin başçısı tərəfindən yürüdülən siyasətə baxsaq, yəni Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsində də yenə də biz milli maraqlardan çıxış edərək bir siyasəti görürük. Və bunun da kökündə nə durur? Azərbaycan Respublikasının ərazi bütövlüyü və suverenliyi təmin olunmalıdır. Bu qəti və birmənalı mövqedir. Və danışıqlar prosesinin əsasında da Azərbaycan Respublikasının bu mövqeyi arzıcı şəkildə ifadə olunur. Azərbaycan ümumiyyətlə münaqişə kontekstində və Ermənistana münasibətdə yürütdüyü siyasətdə biz aydın şəkildə görürük ki, Ermənistanın resurslarının tükədilməsi istiqamətində bir xətt vardır. Azərbaycan Respublikası inkar da etmir və Azərbaycan Respublikası Ermənistanın izolyasiya vəziyyətinə salınmasında da öz rolunu oynayır və oynamalıdır. Çünki Ermənistan təcavüzkar dövlətdir və öz üzərinə düşən məsuliyyəti vardır. Və bu prosesdə istər siyasi, iqtisadi, ticarət, nəqliyyat və digər nöqtə-i nəzərlərdən Ermənistanın resursları tükədildiyi kimi siyasi və diplomatik müstəvidə də Ermənistan resursları tükədilir. Məsələn, danışıqlar prosesi tendensiyasına baxsaq, dövlət başçısı tərəfindən məqamlara geniş şəkildə toxunuldu. Ermənistanda yeni hakimiyyətə gələn Paşinyan danışıqlar prosesində müəyyən bir qeyd şərtlər qoymaq istəyirdi. Yəni ümumiyyətlə Ermənistanın danışıqlar prosesindəki strategiyasına baxsaq, əvvəlki hakimiyyətdə də var idi. Bugünkülər də bəlkə də bunun bəzi elementlərini davam etdirirlər. Yəni danışıqlar fonu yaratmaq, bu danışıqlar fonu altında Ermənistanı xoşməramlı bir dövlət kimi, konstruktiv bir tərəf kimi sanki təqdim etmək və digər bir tərəfdən də işğal olunmuş ərazilərin artıq anneksiyasını, yəni ilhaqı prosesinə aparmaq. Ermənistanın yəni strategiyasının bəsit şəkildə belə bir izah edilə bilər. Amma Prezident İlham Əliyevin yürütdüyü siyasət bu mənada da Ermənistanın bütün resurslarını, yəni diplomatik resurslarını və tezislərini tükədir.
Birincisi, danışıqlar prosesində güya qondarma rejim iştirak edəcəkdi, iştirak etməsi barədə iddialar. Bunun beynəlxalq hüquqi nöqtə nəzərdən, ümumiyyətlə danışıqlar prosesinin fəlsəfəsi nöqtə nəzərdən qeyri-məntiqil xarakter daşıması sübut olundu və Paşinyan özü MDB-nin Düşənbə sammitində dövlətimizin başçısına yaxınlaşaraq və müəyyən burada bir fikir mübadiləsi və söhbət oldu və bununla da özü danışıqlar prosesinin məhz Ermənistan və Azərbaycan arasında olmasını sübut etdi ki, növbəti mərhələlərdə də xarici işlər nazirləri səviyyəsində 4 dəfə artıq görüş keçirilmişdi. Bu danışıqlar prosesinin başqa şərtləri ilə sürürdü. Tamamilə. Danışıqlar prosesinin formatını göstərir. Və bu gündə müxtəlif istiqamətlərdə həyata keçirilən ardıcıl addımların nəticəsidir ki, Ermənistan hər hansı bir tezis və ya da fikir tapa bilmir, ziddiyyətli, hətta biri digərini inkar edən açıqlamalar verir. Bugün Ermənistan hakimiyyətinə baxsaq, tamamilə ziddiyyətli açıqlamalar verilir. Və bütün bunların fonunda isə bir məntiq də hasil olur. Onlar güya Dağlıq Qarabağda yaşayan ermənilərin danışıqlar prosesində iştirakı ilə əlaqədar iddianı təkrar-təkrar qaldırdıq bir halda özləri də özlərini inkar etmiş olurlar. Burada bir faktı xüsusilə qeyd etməliyik. Yəni, Azərbaycanın Dağlıq Qarabağ bölgəsində yaşayan ermənilər, ermənilərin hüquqlarını Azərbaycan Respublikası inkar etmir. Və onlar da yeri gəldi Azərbaycan Respublikasının vətəndaşlarıdır. Amma burada mane olan fakt nədir? Ermənistan silahlı qüvvələrinin mövcudluğu. İşğalçı rejim. İşğalçı rejim. Və əgər Paşinyan hökuməti istəyir ki, onların da, məsələn, Azərbaycan tərəfindən onlarla hər hansı bir dialoq olsun, onda işğala son qoymalıdır. Və burada mane olan fakt, Paşinyan özü-özündə əslində bu faktı ortaya qoymuş olur, özü-özünü inkar etmiş olur. Əgər Azərbaycanın Dağlıq Qarabağ bölgəsində yaşayan ermənilərlə Azərbaycan arasındakı bugünkü dialoqun olmamasının səbəbi işğal faktıdır. Və bu da münaqişənin mahiyyətini göstərən bir faktdır ki, münaqişənin Ermənistan və Azərbaycan arasındadır. Çünki Ermənistan hərbi güc istifadə edərək beynəlxalq hüquqa görə məsuliyyət daşıyan tərəfdir. Bu məsuliyyətdən azad olmaq istəyirsənsə, onda qoşunlarını çıxarmalısan. Və Ermənistan baş nazirinin mətbuat katibi isə və Dağlıq Qarabağda yaşayan ermənilərə Azərbaycan vətəndaşları deyə xitab elədi. Bəli. Yəni bunlar artıq özləri buna etiraf edirlər. Hı. Və Paşinyan özü də bu və digər formada Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin Azərbaycanın icması terminologiyasında istifadə elədi. Bu da artıq reallıqları özləri qəbul edirlər. Günün sonunda bəli, Ermənistan qoşunları çıxarıldığı təqdirdə Dağlıq Qarabağın iki icması var. Ermənistan artıq bu reallığı qəbul edir. Əlbəttə. Və bu iki icmada Azərbaycan tərəfi konstruktiv niyyətini, xoş məramını bir daha da nümayiş etdirir ki, bu iki icma dialoqa və danışığa hazırdır, olmalıdırlar da. Bəli. Azərbaycan tərəfindən bu xoş niyyət var və gələcəkdə də Şuşada da, Xankəndində də Azərbaycan sərhədləri daxilində bu iki icma birgə yaşamalıdır. Bunun fonunda biz Ermənistan tərəfindən bir qədər cığalbaz və özünün də dalana dirəndiyini və diplomatik tezislərin tükəndiyi bir yanaşmasını görürük ki, və beynəlxalq ictimaiyyət də açıq şəkildə görməlidir. Danışıqlar prosesi aparılmalıdır, bəli. Azərbaycanın xoş niyyəti ortadadır, bəli. Azərbaycan konstruktiv siyasət yürüdür, tamamilə aydındır. Və burada bir məsələ də haşiyə çıxmaq istərdim, Rövşəm əm. Prezident İlham Əliyevin yürütdüyü siyasətdə Azərbaycan Respublikası regional mənsubiyyət və regional məsuliyyət siyasətindən çıxış edir. Yəni, Azərbaycan Respublikası Qafqazda bugünləri regional əməkdaşlığın modellərini quran ölkədir. Və Ermənistan kimi və yaxud da Ermənistan hakimiyyətində kimlərin olmasından asılı olmayaraq, onlar təbii ki də istərdilər ki, regiondakı vəziyyət gərginləşsin və s. Azərbaycan Respublikası bütün regionun, belə deyək, aparıcı dövləti olaraq, regionun siyasi iqtisadi yükünü öz çinində aparan bir dövlət olaraq da regional məsuliyyət və mənsubiyyət anlayışından çıxış edərək də münaqişənin həllinə və regionda davamlı sülhün və sabitliyin təmin olunmasına xidmət göstərir və bütün beynəlxalq ictimaiyyət də bunu görür və danışıqlar prosesinin də fəlsəfəsi və mahiyyəti buradadır. Və əgər bundan sonra danışıqlar prosesində yenə də pozulması və danışıqlar prosesinin iflic olması halı baş verəcəksə, beynəlxalq ictimaiyyət də aydın şəkildə görür. Bunun bilavasitə məsuliyyəti Ermənistan üzərinə düşür. Hökumət müəllim, çox önəmli məqamlara toxundunuz. Bəli, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi hələ də həll olunmayıb. Amma biz nəyin şahidi oluruq? Bugünkü reallıqlardan çıxış edərək, dünya Dağlıq Qarabağın məhz Azərbaycanın ərazisi kimi tanıyır. Və aparıcı beynəlxalq təşkilatları götürək, yalnız bugün biz BMT ilə kifayətlənmirik, BMT-nin qətnamələri ilə kifayətlənmirik. İstər NATO olsun, Avropa İttifaqı olsun, Avropa Parlamenti olsun, Avropa Şurası olsun, Qoşulmama Hərəkatı olsun, İslam Əməkdaşlıq Təşkilatı olsun və s. Bax, bu nüfuzlu beynəlxalq təşkilatlar birmənalı şəkildə Azərbaycanın ərazi bütövlüyünə və suverenliyinə hörmətlə yanaşırlar və bu istiqamətdə çoxsaylı qətnamələr, önəmli sənədlər qəbul olunub. Və qeyd etdiyimiz kimi, həmin önəmli təşkilatlardan biri də məhz Avropa İttifaqıdır. Yeri gəlmişkən, gələn həftə faktiki olaraq Avropa İttifaqı həftəsi olacaq və bu önəmli aparıcı qurumun rəsmi nümayəndələri Azərbaycana səfər edəcək, müxtəlif görüşlər keçiriləcək. Həmin səfərlərin, keçirilən görüşlərin əhəmiyyətini necə xarakterizə etmək olar və bu səfər həm Azərbaycana, həm Avropa İttifaqına nə verəcək?
Bəli, sualımızın birinci səsi ilə əlaqədar çox düzgün vurğuladınız ki, yəni münaqişənin həlli ilə əlaqədar Azərbaycanın haqlı və ədalətli mövqeyinin dəstəklənməsi ilə bağlı beynəlxalq sənəd, çoxsaylı beynəlxalq sənədlər qəbul edilmişdir. Bəli. Və bu da dövlət başçısının yürütdüyü siyasətin nəticəsidir ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllinin siyasi və beynəlxalq hüquqi əsasları formalaşmışdır. Yəni bu da beynəlxalq təşkilatların qəbul etdiyi sənədlərdə, o cümlədən də son olaraq Avropa İttifaqı ilə Azərbaycan arasında bu ilin iyulunda paraflanmış tərəfdaşlıq prioritetləri sənədində də Bəli. Öz təsbitini tapmışdır ki, burada Azərbaycan ərazi bütövlüyü, suverenliyi və beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığına münasibətdə tam və birmənalı dəstək ifadə olunur. Dövlətimizin başçısı tərəfindən də Azərbaycanın xarici siyasətində Avropa İttifaqı ilə tərəfdaşlıq və əməkdaşlıq prioritet istiqamətlərdən biri kimi müəyyən olunmuşdur. Yəni bu gün baxsaq Azərbaycanın Avropa İttifaqı Azərbaycan əsas tərəfdaşlarından biridir. Yəni iqtisadi ticarət nöqteyi nəzərindən tərəflər arasında siyasi münasibətlər də dinamik şəkildə inkişaf edir. Həmçinin də enerji və digər sahələrdə. Və bu gün Avropa İttifaqı Azərbaycan əlaqələrinə baxsaq biz burada bir neçə strateji istiqaməti qeyd edə bilərik. Birinci enerji. Enerji məsələsi ilə Avropa İttifaqı ilə Azərbaycan arasında imzalanmış xartiya əsasında enerji sahəsində bir strateji tərəfdaşıq və Azərbaycanın Avropanın enerji təhlükəsinə verdiyi töhfəsini də Avropa ölkələri yüksək qiymətləndirirlər. Elə bu minvalla qarşıdan gələn həftədə Cənub Qaz Dəhlizi üzrə Məşvərət Şurasının iclası növbət dəfə Azərbaycanda keçiriləcəkdir və Azərbaycan Respublikası bu Məşvərət Şurasında öz rolunu oynayır və digər dövlətlər təkcə Avropa İttifaqı yox, Avropa qitəsində yerləşən digər dövlətlər də bu konsepsiyaya və bu formata maraq göstərirlər. Bəli. Enerji təhlükəsi ilə bərabər son dövrlərdə Avropa İttifaqı Azərbaycan əməkdaşlığında növbəti iki fəsil də açılmışdır və bu təhlükəsizlik məsələləri üzrə dialoqdur. Keçən il Azərbaycanla Avropa İttifaqı arasında təhlükəsizlik məsələləri üzrə dialoq keçirildi və bunun növbət dəfə Brüsseldə də davam olunması ilə əlaqədar fikirlər vardır. Təhlükəsizlik dialoqu nə deməkdir? Avropa İttifaqı Azərbaycanı bu regionda aparıcı dövlət kimi qəbul edir və Azərbaycanın da biliklərindən, regional məsələlərə münasibətindən münasibəti əsnasında regional proseslərə münasibətdə öz fikrini formalaşdırır. Bu istər terrorizmə qarşı mübarizədir, ekstremizmə qarşı mübarizə, o cümlədən də multikultural ənənələrin inkişaf etdirilməsi və digər sahələrdə. Düşünürük ki, Avropa İttifaqı ilə Azərbaycan arasında da bu sahədə əməkdaşlığın daha da inkişaf etdirilməsinə böyük bir imkanlar və fürsətlər vardır və məhz təhlükəsizlik dialoqunun inkişaf etdirilməsi təşəbbüsü də Avropa İttifaqının özündən gəlir. Bəli. Növbəti bir istiqamət biz nəqliyyat dialoqunu qeyd etməliyik. Avropa İttifaqının da nəqliyyat məsələləri üzrə komissarı Azərbaycana səfər edəcəkdir bu həftə ərzində. Onun aidiyyəti dövlət qurumları ilə geniş bir formatda görüşü nəzərdə tutulmuşdur. Avropa İttifaqının özünün tərəfdarı olduğu connectivity, yəni uzlaşma və əlaqələndirmək kimi konsepsiyası vardır ki, bu prosesdə də Azərbaycanın rolu mühüm qiymətləndirilir. Çünki Avropa İttifaqının Mərkəzi Asiya regionuna və ya digər regionlara çıxışında məhz Azərbaycan Respublikasının infrastruktur imkanları, digər dövlətlərlə, yəni qonşu dövlətlərlə qurduğu mexanizmlər mühüm əhəmiyyət kəsb edir. Ona görə də istər siyasi nöqteyi nəzərdən enerji, nəqliyyat, təhlükəsizlik və digər sahələrdə Avropa İttifaqı ilə Azərbaycan arasında çox sıx münasibətlər qurulmuşdur. Dövlət başçısı tərəfindən də bir məqamda qeyd olundu ki, Avropa İttifaqı Azərbaycan münasibətləri institutlaşmış bir xarakter daşımaqla bərabər Avropa İttifaqının üzv dövlətləri ilə fərdi səviyyədə də strateji tərəfdaşlıq münasibətləri qurulur ki, 9 Avropa İttifaqı dövləti ilə bizim belə bir münasibətlərimiz vardır. Və yeri gəlmişkən tərəfdaşlıq sazişinin hazırlanması istiqamətində hansı addımlar atılır? Real vəziyyət necədir ki, bitməli? Bəli. Bu məsələdə aydınlıq gətirmək istərdim bir dərəcədə. Çox sağ olun ki, bu sualda qeyd etdiniz. Yəni Avropa İttifaqının məhz tərəfdaşlıq sazişi üzrə nümayəndə heyəti, yəni danışıqlar aparan nümayəndə heyəti də gələn həftə Azərbaycanda olacaq. Və siz çox düzgün olaraq elə gələn həftəni Avropa İttifaqı həftəsi kimi xarakterizə etdiniz. Yəni tərəfdaşlıq sazişi üzrə intensiv danışıqlar davam etdirilir. Yəni burada bir məqamı biz yenə də qeyd etməliyik. Azərbaycanla Avropa İttifaqı arasında tərəfdaşlıq sazişi üzrə aparılan dialoq və danışıqlar bu iki bərabər hüquqlu tərəfin apardığı müzakirələrdir. Yəni bu nə deməkdir? Tutaq ki, Ermənistanla Avropa İttifaqı arasında sazişin hazırlanması prosesi çox qısa vaxt ərzində razılaşdırıldı. Nəyə görə? Çünki bu bir tərəfli əməkdaşlıq idi. Bir tərəfdən əməkdaşlıq nədən ibarətdir? Yəni Avropa İttifaqının qeyd etdiyi şərtlər vardı ki, Ermənistan da bir mənalı şəkildə onları qəbul edir. Razılaşmalı idi. Bəli, bəli. Başqa çıxış yolu yox idi. Yəni götürək Yaponiya ilə Avropa İttifaqı arasındakı razılaşma. 8 ildən artıq bir dialoq getmişdi. Çünki qarşılıqlı maraqlar var. Hər iki tərəfi düşündürən məsələlər var. Bəli. Və bu bərabər hüquqlu münasibətlərdir. Hər iki tərəfin öz marağı var. Təbii ki, Avropa İttifaqının da bəzi məsələlərdə marağı var. Biz bunu başa düşürük, amma biz yenə də qayıdırıq məsələnin kökünə. Milli maraqlar. Prezident İlham Əliyevin yürütdüyü siyasət milli maraqlara xidmət edən siyasətdir.
Bu, hər bir mənada Azərbaycan vətəndaşlarının konstitusion hüquqlarının və Azərbaycan vətəndaşının inkişafını nəzərdə tutan, yəni ölkəmizin inkişafını nəzərdə tutan milli maraqlardır. Avropa İttifaqı bizim tərəfdaşımızdır, hörmətlə yanaşırıq, tərəfdaşlıq sazişi üzrə də intensiv danışıqlarımızı davam etdiririk, amma tərəflərin də fərqli fikirləri olduğu məsələlər var ki, bu da həqiqətən də dialoq, münasibətlər və məsələlərin müzakirəsini tələb edir. Məsələn, Xəzər məsələsi də uzun müddətli bir danışıqlar getdi. Ona görə niyyətimiz ondan ibarətdir ki, Azərbaycan Respublikasının danışıqlar tez bir zamanda başa çatsın, amma təbii ki, fərqli məsələlər üzrə də dialoqumuz bundan sonra da davam etdirilə bilər. Amma yenə də strateji dialoq və Avropa İttifaqı Azərbaycan arasındakı bu strateji münasibətlər qüvvəsində qalmaqla danışıqlar bundan sonra da davam etdiriləcəkdir. Hikmət müəllim, son olaraq bir məsələ ilə bağlı fikirlərinizi eşidim. Bəlkə də, yəni təbii ki, beynəlxalq münasibətlər sistemində biz Azərbaycanın rolundan danışırıq. Bəlkə də mövzumuzdan bir qədər kənara çıxacağam, amma hər halda bunun da elə beynəlxalq məsələyə birbaşa da olması dolayısıyla adiyyəti var, elə bəlkə də birbaşa əlaqəsi var. Yəni, məsələ nədən ibarətdir? Bax, qeyd etdik, Azərbaycan beynəlxalq münasibətlər sistemində öz sözünü deyir və müstəqil siyasət yürüdən, milli maraqları əsas götürən nadir ölkələrdəndir. Bunu açıq şəkildə demək olur, bunu hər kəs görür. Daxildə sabitlik var, xalq lider birliyi var, xalq dövlət birliyi var və çox təəssüflər olsun ki, xarici qüvvələr öz yerində, amma daxildə bu uğurları gözü götürməyən bəzi ünsürlər var. Və biz bu həftədə belə ünsürlərin bəyanatlarının, məntiqsiz çıxışlarının şahidi olduq və bu çıxışlar, bu qüvvələrin aktivliyi, qüvvə deməzdik, ünsürlərin aktivliyi nəyə hesablanıb, onlar nə istəyirlər? Bu kimi ünsürlər Azərbaycanın təəssüflə qeyd etməliyik ki, daxilində də var, Azərbaycanın xaricində də var. Məsələn, elə götürək Avropa İttifaqı Azərbaycan əməkdaşlığından danışdıq. Avropa İttifaqı Azərbaycan əməkdaşlığı inkişaf etdiyi bir təqdirdə, yəni yeni bir layihələr ortaya çıxdığı təqdirdə Avropa Parlamentində bəzi ünsürlər dərhal fəaliyyətə başlayırlar və onlar Azərbaycanla əlaqədar əsası olmayan tələm-tələsik bir qətnamə layihəsi ilə çıxış edirlər ki, qətnamənin mətninə baxanda bir tezisin o birisinə ziddiyyət təşkil etdiyini açıq şəkildə görür. Və onlara da ölkəmiz daxilində havadarlıqla çıxış edən və onlara müxtəlif tezisləri göndərən ölkə daxili və siz düzgün qeyd etdiniz, onlar ünsürlərdirlər. Belə bir ünsürlər də vardır. Və onların fəaliyyətinin öz kökünə baxdıqda isə hər hansı bir beynəlxalq siyasi prosesləri dərk etməyən, reallığı görməyən və onlardan adını çəkmək istəməzdim, bir neçəsinin bu yaxınlarda çıxışlarına baxdım, haradasa hansısa bir kitabı oxuyurlar və o kitabdan hər hansı bir tezisləri götürürlər, bunu sanki gələcək dövlət quruculuğunda bir ideya kimi təqdim etməyə çalışırlar. Yəni, yalnız kitab oxumaq təbii ki, yaxşı bir şeydir, amma yalnız bir kitabda bir tezisi götürüb onu gələcək dövlət quruculuğuna şamil etmək bu artıq reallığı göstərir. Yəni, Azərbaycan ictimaiyyəti də, Azərbaycan cəmiyyəti də və xalqımız da bunu çox gözəl görür. Və xalqımız da çox gözəl bilir və bunu qeyd etməliyik ki, Azərbaycan ictimaiyyəti maarifli bir ictimaiyyətdir. Yəni, çünki Azərbaycanda vətəndaşlarımız, yəni savadlıq səviyyəsi 100%-dən artıqdır. Ona görə də Azərbaycan xalqı, Azərbaycan ictimaiyyəti ağı qaradan fərqləndirməyi çox gözəl bilir. Və bugünkü beynəlxalq münasibətlərin də ağırlığı bir şəraitində, yəni bu kimi ziddiyyətlərin, yeni münaqişə ocaqların, gərginliklərin yarandığı bir fonunda ölkəsinin milli maraqları, larını qoruyan, ardıcıl dövlət siyasəti həyata keçirən liderin ətrafında yaxından birləşmişdir və Azərbaycan Respublikası da əminliklə deyərik ki, bu ardıcıl yolu ilə davam edəcəkdir. Bu kimi ünsürlər də yəni onların fəaliyyəti olub, olacaqdır və onlara da bir şey də xatırlatmaq istərdi ki, elə 92-93-cü illərdə AXC müsavat cütlüyü Azərbaycanda hakimiyyətdə olan zaman digər sahələrdə olduğu kimi onların diplomatiya sahəsində də yaratmaz və həvəskar, belə deyək də, nağarası həvəskar fəaliyyəti, acəqətlər Azərbaycanın bütün beynəlxalq məsələlərdən təcrid halına gətirmişdi. Və digər məsələlərdə olduğu kimi, əgər heç olmasa düzgün bir diplomatik səylər qursaydılar, Azərbaycan əraziləri işğal olmazdı və işğal olunduğu halda da adekvat bir beynəlxalq, beynəlxalq bir reaksiya olardı. Və bütün bunlar hamısı göz qabağındadır və sadəcə olaraq deyə bilərik ki, Azərbaycan Respublikasının milli maraqlarını qətiyyətlə, əzmlə həyata keçirən və müstəqil xarici siyasət yürüdən liderin ətrafında Azərbaycan xalqı möhkəm şəkildə birləşmişdir və bugünkü beynəlxalq münasibətlərin gərginliyi fonunda Azərbaycanın möhkəm, müstəqil siyasət yürütməsi də Azərbaycan xalqının və iqtidarının birliyidir. Təbii ki, həmin qüvvələrə ən tutarlı cavab Azərbaycandakı sabitlik, davamlı inkişaf, xalqın öz liderinə sevgisidir. Tamam elə. Minnətdaram. Çox sağ olun. Studiyamıza gəldiniz, suallarımızı cavablandırdınız. Təşəkkür edirəm. Əziz tamaşaçılar, həftənin bugünkü qonağı Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev idi. Biz onunla həftənin ən mühüm hadisələri barədə fikir mübadiləsi apardıq. Buraxılışımız davam edir. Prezident İlham Əliyevin həyata keçirdiyi sosial-iqtisadi tədbirlər ölkə vətəndaşının maddi və sosial durumunu xeyli dərəcədə yaxşılaşdırır. Cəmiyyətin bütün sosial qruplarının maraqlarını ifadə edir. Güclü xalq, güclü lider formulu isə hətta əlçatmaz sayılan vəzifələrin icrasını şərtləndirir. Bu siyasət Azərbaycan dövlətinin sosial fəlsəfəsinin mahiyyətindən doğur. Azərbaycan xalqı ona görə yenilməzdir ki, o milli identikliyini ifrat həddə çatdırmadan dünya xalqları ilə əməkdaşlığın harmoniyasını yarada bilir.
Biz eyni zamanda milli təəssübkeşliyimizi, milli mənəvi və mental dəyərlərimizi qoruyuruq. Təsadüfü deyil ki, Azərbaycan bugün dünyaya birgə yaşayışın, multikulturalizmin, tolerantlığın, sivilizasiyalar arası diyaloğun real modelini təqdim edir. Qeyd etdiklərimiz sadəcə olaraq söz deyil. Bunlar milli kimliyimizi səciyyələndirən ən ali dəyərlərdir. Azərbaycan xalqı və prezidenti dünya demokratiya ailəsinə məhz həmin dəyərlər və birlik komponentləri ilə daxil olmağa hazırlaşır. Ulu Öndər Heydər Əliyevin möhkəm təməllər üzərində qurduğu dövlətçilik modeli hazırda yeni keyfiyyət mərhələsinə qədəm qoyur. İntellektual, progressiv insan cəmiyyəti formalaşır. Qarşıda yeni hədəflər durur. Prezident İlham Əliyevin də dediyi kimi, əsas hədəf Azərbaycanı müasir, inkişaf etmiş ölkəyə çevirmək, mövcud nöqsanları, vətəndaşları narahat edən problemləri tamamilə aradan qaldırmaq, insanların rifah halını yaxşılaşdırmaq, daha güclü və daha qüdrətli dövlət qurmaqdır. Bu prosesə Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın çoxşaxəli fəaliyyəti xüsusi töhfələr verir. Modern və qüdrətli dövlət quruculuğu prosesində dövlət başçısının bir nömrəli dəstək vericisinə çevrilən birinci xanım strateji hədəflərimizin reallaşmasında çox mühüm rol oynayır. Onun istər daxili, istərsə də beynəlxalq miqyasda atdığı humanist addımlar, etdiyi çıxışlar, irəli sürdüyü ideyalar birbaşa Azərbaycan dövlətinin maraqları ilə uzlaşır. Dünya səviyyəli siyasətçilər, ictimai xadimlər Mehriban Əliyevanın fəaliyyətini ölkəmizdə humanizm, ədalət, barışı simvolizə edən əsas faktorlardan biri kimi qiymətləndirirlər. Fevralın 14-də Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva və fondun vitse-prezidenti Leyla Əliyevanın Gəncəyə səfəri. Səfər çərçivəsində sosial təyinatlı obyektlərin açılışı, maddi və mənəvi irs nümunələri ilə tanışlıq, sakinlərlə səmimi görüş, adını çəkdiyimiz keyfiyyətlərin gerçəkliyinə bir daha əmin olmaq baxımından mühüm önəm kəsb edir. Detallara keçməzdən öncə səfərin xronikası ilə tanış olaq. Fevralın 14-də Gəncə şəhərinə gələn Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva və Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Ulu Öndər Heydər Əliyevin şəhərin mərkəzində ucaldılan abidəsini ziyarət etdilər. Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramov birinci vitse-prezidentə son illərdə Gəncədə aparılan abadlıq quruculuq işləri barədə məlumat verdi. Mehriban Əliyeva Regional İnkişaf İctimai Birliyinin nümayəndələri ilə görüşdü. Sonra Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva və Leyla Əliyeva İmamzadə dini kompleksini ziyarət etdilər. Qeyd olundu ki, 8-ci əsrə ait tarixi mimarlıq abidəsi olan və xalq arasında Göy Günbəz, Göy Məscid, yaxud da Göy İmam kimi tanınan İmamzadə dini mədəniyyət kompleksində Prezident İlham Əliyevin sərəncam və tapşırıqlarına əsasən aparılan yenidən qurma işlərindən sonra bura bütün müsəlman dünyasından ziyarətçilərin axını başlayıb. Burada Mehriban Əliyevaya və Leyla Əliyevaya Qurani Kərim hədiyyə edildi. Birinci vitse-prezident Mehriban Əliyeva İmamzadəyə ziyarətə gələnlərlə görüşdü. Sonra Nizami Aydın adına 18 saylı tam orta məktəbdə olan Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevaya məlumat verildi ki, burada sonuncu dəfə 1988-ci ildə cari təmir işləri aparılıb və hazırda bu təhsil müəssisəsinin əsaslı şəkildə yenidən qurulmasına ehtiyac var. 640 yerlik məktəbdə indi 795 şagird təhsil alır və onların təlim tərbiyəsi ilə 56 nəfərdən ibarət pedagoji heyət məşğul olur. 2017-2018-ci tədris ilində məktəbdən məzun olan 61 nəfərdən 20-si ali məktəblərə qəbul olunub. Məktəbin sinif otaqları ilə yaxından tanış olan Mehriban Əliyevaya məlumat verildi ki, əsaslı təmir işlərindən sonra tədrisin keyfiyyəti daha da yüksələcək və məktəb bir növbəli iş rejiminə keçəcək. Birinci vitse-prezident mövcud vəziyyətin araşdırılması və məktəbdə təcili yenidən qurma işlərinin başlanması ilə bağlı tapşırıqlarını verdi. Gəncəyə səfəri çərçivəsində Azərbaycanın birinci vitse-prezidenti Gəncə uşaq evində də oldu. Hazırda bu uşaq evi üçün yeni korpusun inşası aparılır. Mehriban Əliyeva uşaq evindəki şəraitlə tanış olaraq bu müəssisənin az yaşlı sakinləri ilə görüşdü. Balacalarla səmimi söhbət edən birinci vitse-prezident onların uşaq evindəki yaşayışı, təhsili ilə maraqlandı. Bu müəssisə 1997-ci ildən fəaliyyət göstərir və 2012-ci ildə Heydər Əliyev Fondunun təşəbbüsü ilə əsaslı təmir olunub. İki mərtəbəli binada 4 yataq otağı, psixoloq, həkim, kompüter, əmək və istirahət otaqları, mətbəx və yeməkxana, böyük idman zalı var.
80 nəfərlik uşaq evində hazırda 40-ı oğlan, 28-i qız olmaqla ümumilikdə 68 uşaq tərbiyə alır. Birinci vitse-prezident Mehriban Əliyeva Gəncəyə səfəri çərçivəsində Mir Cəlal Paşayevin ev muzeyinə də gəldi. Bildirildi ki, muzey və onun nəzdində elmi ədəbi tədqiqat şöbəsi Azərbaycan nəsrinin görkəmli nümayəndəsi, əməkdar elm xadimi, yazıcı alim Mir Cəlal Paşayevin 100 illik yubileyi ərəfəsində ədibin xatirəsinə ehtiram olaraq yaradılıb. 2007-ci ildə istifadəyə verilən ev muzeyinə ədibin pasportu, orden və medalları hədiyə edilib. Hazırda bu əşyalar muzeyin ən dəyərli 300 eksponatı arasındadır. Burada 2009-cu ildə elmi ədəbi tədqiqat şöbəsi fəaliyyətə başlayıb və bu muzey fəaliyyətə başladığı gündən şəhər əhalisinin, tələbə və şagirdlərin ziyarətgahına çevrilib. Mehriban Əliyeva Gəncədə 32 saylı körpələr evi uşaq bağçasında da oldu. 280 yerlik bağçada hazırda 4 qrup üzrə 75 uşaq təlim tərbiyə alır. Ümumilikdə 20 nəfərlik heyət uşaqların sağlam, bilikli, bacarıqlı və vətənpərvər ruhda böyümələri üçün çalışır. Aparılan təlim-tədris prosesi uşaqların ətraf aləmlə tanışlığını gerçəkləşdirmək, ibtidai təhsilə dəstək üçün ilkin biliklər vermək, ünsiyyət qaydalarını öyrətmək, fiziki və zehni sağlamlığını qorumaq məqsədi daşıyır. Bildirildi ki, bu bina 1985-ci ildə inşa edilib və hazırda əsaslı təmirə ehtiyac yaranıb. Mehriban Əliyeva bu körpələr və uşaq bağçasının da yenidən qurulmasının qısa zamanda və keyfiyyətlə həyata keçirilməsinin vacibliyini vurguladı. Sonra Gəncənin görməli yerlərindən biri olan Xanbağı Mədəniyyət və İstirahət Parkına gələn Mehriban Əliyeva burada görülən işlərlə tanış oldu. Şəhər ictimaiyyəti nümayəndələri ilə görüşən Azərbaycanın birinci vitse-prezidenti onlarla söhbət etdi. Gəncənin sosial-iqtisadi inkişafının bundan sonra da diqqət mərkəzində olacağını bildirdi. Sakinlər də onlara və Gəncənin inkişafına göstərilən diqqətə görə minnətdarlıqlarını bildirdilər. Ölkənin sosial-iqtisadi inkişaf reallıqları digər regionlar kimi ikinci ən böyük şəhərimiz Gəncənin timsalında da aydın görünür. Belə ki, şəhərdə müasir infrastruktur yaradılıb, yeni təhsil və səhiyyə ocaqları istifadəyə verilib, insanların güzəranını yaxşılaşdırmaq istiqamətində çox mühüm addımlar atılıb. Abadlıq quruculuq işləri, həyata keçirilən sosial layihələr, yeni salınan park və xiyabanlar isə Gəncənin təbii gözəlliyinə əlavə rəng qatmaqla bərabər həm də insanların rahatlığını təmin edir. Belə füsunkar yerlərdən biri Gəncədəki Xanbağı Mədəniyyət və İstirahət Parkıdır. Qafqazın ən qədim parklarından biri, yaşı 200-dən çox olan Xanbağında ilk dəfə məhz Prezident İlham Əliyevin tapşırığı ilə yenidən qurma işləri həyata keçirilib. Şəhər ictimaiyyəti nümayəndələri ilə səmimi görüşündə 1-ci vitse-prezident Mehriban Əliyeva qədim mədəniyyət və memarlıq mərkəzi olan Nizami yurdunun Respublikamızın ümumi inkişafında oynadığı roldan və Gəncəyə göstərilən dövlət dəstəyindən danışdı. Çox sağ olun, görürsünüz. Çox sağ olun. Nə xəbərsiniz? Gəlib Gəncədə olmaq. Bizə sağ olun. Xoş gəlmişsiniz. Çox sağ olun. İnanın sakinləri, sizə minnətdarlıq bildirmək. Xoş gəlmişsiniz. Bizə göstərdiniz qarşıya görə. Sizin adımızdan təşəkkür edirəm. Sağ olun. Hər qayğımızı çəkin. Başından abunla deyə bilərəm. Birinci, xoş gəlibsiniz. Çox sağ olun. Safa gətiribsiniz. Çox sağ olun. Böyük minnətdarım bildirir. Prezidentə, sizə. İlham Əliyev prezident dövründə 15 dəfə Gəncədə olub. Daim Gəncəyə diqqət göstərir və mən çox şadam ki, qədim şəhərdir, gözəl şəhərdir, böyük tarixə malik şəhərdir və bütün tarixi, dini, memarlıq abidələri qorulur və qorulmalıdır. Amma eyni zamanda müasirliyi var, müasir binalar, yeni yollar, infrastruktura, yeni parklar. Bu yeni deyil, bu qədim tarixdir, Xanbağ. Amma yəni həm tarixi qoruyub saxlamaq, həm o qədim simanı saxlamaq, yenə də müasirliyə qədəm atmaq. Ona görə Gəncə unikal bir şəhərdir. Buranda təkrar olmaz alfala var. Əsas da əlbəttə gəncəlilərdir. Bəli, sizin qayğınız sayəsində. Hər dəfə sizin qonaqpərvərliyinizi, sizin səmimiyinizi hiss edirəm. Və çox sağ olun, çox şadam burada olmağa. Birinci vitse-prezidentin şəhər ictimaiyyət nümayəndələri ilə görüşündə mühüm məqamlardan biri də əhalini narahat edən məsələləri yerindəcə öyrənməsi oldu. Çox xoşbəxtəm ki, yenədən Gəncədəyəm. Əlbəttə, mən məktəblərə də getdim, uşaq evlərində də oldum, müzeydə də oldum, İmamzadə kompleksində də oldum. Amma
Bura gələndə mənim ürəyimdə əsas o dedi ki, gəncəllərlə görüşəcək, insanlarla görüşəcək. Çünki doğrudan da mən sizin bu dəstəyinizi, sizin sevginizi qəlbimdə hiss edirəm hər zaman. Çox sağ olun. Və inanın ki, eyni hissləri mən də hiss edirəm. Evlərin dam örtüklərinin təmiri, yeni asfalt yolların çəkilişi, uşaq bağçaları və məktəblərin tikintisi ilə bağlı bütün minnətdarlıqları, təklifləri 1-ci vitse-prezident böyük həssaslıqla dinlədi və mövcud problemlərin aradan qaldırılması üçün dövlət proqramının həyata keçirildiyini diqqətə çatdırdı. Qeyd edək ki, bu sahədə Heydər Əliyev fondu da xeyli işlər görüb və həmin işlərin gələcəkdə də davam etdiriləcəyi bildirildi. Stat, mənə məlumat verdilər ki, uşaq bağçaları ilə bağlı problem var. 5-i qəzalı vəziyyətdədir. Dərhal məşğul olacaq ki, onların da maddi texniki bazasını yenidən quraq. Statın sonu. Ötənli noyabrında Gəncədə yaşayış binasına baş verən partlayış hadisəsini yada salan 1-ci vitse-prezident onu da xatırlatdı ki, məsələ dövlət başçısının tam nəzarətindədir. Qısa zamanda yeni, müasir və çox mənzilli yaşayış binası tikiləcək və 36 ailənin hər biri yeni mənzillə təmin olunacaq. Minnətdarıq ki, siz o qədər işiniz olduğu halda vaxt tapıb Gəncəyə gəlirsiniz, gəncəllərlə görüşüb və bütün gəncəlləri dinləyirsiniz. Sizə can sağlığı uzun ömür. Çox sağ olun. Can sağlığı uzun ömür. Söz verirəm ki, tez-tez gələcəyəm və inanın ki, bütün Gəncədə olan məsələlər, problemlər mənim diqqətim mərkəzindədir. Çox sağ olun. Və siz hər zaman əmin ola bilərsiniz ki, hər bir məsələ ilə bağlı, hər bir sualla bağlı, sizə narahat olan sualla bağlı biz əlaqədə ola bilərik və əlimdən gələni çox mən eləməyə hazıram. Mən bir də bizim bu RİB gənclər, siz dedin bilirsiniz, regional inkişaf ictimai birlik yaratmışıq Heydər Əliyev fondunun yanında. Bütün burada çalışan gənclər, istedadlı, vətənpərvər, yəqin ki, bilmirəm, bəlkə gördünüz Şamaxıda zənzələdən sonra gecə gündüz orada çalışırlar, insanlara kömək edirlər. Yəni bu kömək həm də mənəvi kömək olmalıdır. Ona görə onlar burada da çalışırlar. Həm də Gəncədə yaşayan gənclər də bu birliyə qoşula bilərlər. Ona görə bizim daim əlaqəmiz olacaq. Əlbəttə, yeni koordinasiya və əlaqə mexanizmlərinin yaradılması yerlərdə hər bir vətəndaşın narahat edən problemlərin öyrənilməsinə və ona vaxtında reaksiya verilməsinə əlavə impuls verir. Yekun qənaət budur ki, dövlət vətəndaşı ilə bütün iyerarxik pillələrdə təmas qurur, onun rahatlığı və sosial təminatı üçün nə mümkündürsə onu da edir. Mehriban Əliyevanın sakinlərlə səmimi görüşü, isti münasibəti, qaldırılan məsələlərə xüsusi diqqəti, uşaq bağçıları və məktəb tikintisi ilə bağlı yerindəcə verdiyi tapşırıqlar bunu bir daha təsdiq edir. Birinci xanımın Gəncə səfəri və sakinlərlə görüşünün başlıca ibrətamiz tərəfləri də var. Azərbaycan prezidenti və xanımı xalqın xidmətinə durduqlarını, xalq üçün çalışdıqlarını ən yüksək səviyyədə nümayiş etdirir. Vətəndaşların problemlərinə laqeyd yanaşan məmurlara xidmətin ən nümunəvi modelini göstərirlər. Azərbaycanda üstün sosial siyasətin əsas istiqamətlərindən biri də fiziki imkanları məhdud olan insanlara, xüsusilə də fiziki cəhətdən qüsurlu uşaqlara hər tərəfli qayğı və həssas münasibətin göstərilməsidir. Yer gəlmişkən, bugün yer üzündə təxminən 2 milyarda yaxın insan əlillikdən əziyyət çəkir. Bəzi ölkələrdən fərqli olaraq, Azərbaycan dövləti bu kateqoriyadan olan insanları taleyin ümidinə buraxmır. Onların cəmiyyətə inteqrasiyası istiqamətində ardıcıl layihələr həyata keçirir. Onların sırasında reabilitasiya tədbirləri xüsusi yer tutur. Bu tədbirlərin böyük bir hissəsi Heydər Əliyev fondu tərəfindən reallaşdırılır. Fondun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə tikilən çoxsaylı spesifik təhsil ocaqları, səhiyyə müəssisələrinin tikintisi sağlamlıq imkanları məhdud olan uşaqlara həssas münasibətin göstəricisidir. 1-ci vitse-prezident postunda Mehriban Əliyevanın bu istiqamətdə reallaşdırdığı layihələr daha geniş fürsət alıb. Humanist fəaliyyətin əhatə dairəsi daha da genişlənib. Birinci xanımın sosial obyektlərin açılışında iştirakı, bayram günlərində əlil və kimsəsiz uşaqların yanında olması, onlarla səmimi görüşləri artıq ənənə halını alıb. Bu həftə 1-ci vitse-prezidentin Bakının Nərimanov rayonundakı Uşaq Psixonevroloji Mərkəzinə baş çəkməsi, Nəsimi rayonundakı bir nömrəli körpələr evində valideyn himayəsindən məhrum uşaqlarla görüşü, Nəsimi rayonundakı 268 nömrəli xüsusi məktəbdə şagirdlərin təhsili ilə maraqlanması
bir daha göstərir ki, Mehriban Əliyevanın fəaliyyətində humanizm, xeyrxahlıq önəmli yer tutur. Əhalinin sosial müdafiəyə xüsusi ehtiyac duyan təbəqələrindən olan əlillərin sosial müdafiəsinin gücləndirilməsi, onların rifahının təmin olunması dövlət siyasətinin mühüm tərkib hissəsidir. Ona görə də dövlət fiziki və əqli cəhətdən məhrumiyyətlərə düşər olan hər bir insana həssas münasibət göstərir. Qayğı və problemlərinin həlli üçün bütün mümkün tədbirləri görür. Bu baxımdan birinci vitse-prezident Mehriban Əliyevanın çoxşaxəli və geniş miqyaslı fəaliyyəti əsil qayğıkeşlik nümunəsi kimi xarakteriz olunur. Məhz onun himayəsi ilə xüsusi qayğıya ehtiyacı olan sağlamlıq imkanları məhdud uşaqların problemləri həll olunur, sağlamlıq və təhsili diqqət mərkəzində saxlanılır. Hazırda 30-dan çox təhsil, 100-dən artıq məktəbə qədər müəssisə, məktəbə qədər və məktəb yaşlı xüsusi qayğıya ehtiyacı olan uşaqları əhatə edir. Bundan əlavə, Nərmanov rayonundakı psixonevroloji uşaq evi, Şağandakı əqli və fiziki cəhətdən qüsurlu uşaqlar üçün 3 saylı internat evi, Saraydakı 7 saylı internat evi, Buzovnadakı 9 saylı internat evi, Türkan qəsəbəsindəki nitqi qüsurlu uşaqlar üçün Respublika xüsusi internat məktəbi təmir olunub və müasir səviyyədə yenidən qurulub. Sözgedən proses bu gün də davam edir və ölkənin bütün coğrafiyasında bu tip təhsil və səhiyyə ocaqları yeniləri ilə əvəz edilir. Burada mühüm məqamlardan biri birinci vitse-prezidentin açılış mərasimlərinə şəxsən qatılması və sonradan həmin müəssisələrin fəaliyyətini nəzarətdə saxlamasıdır. Yola salmağa hazırlaşdığımız həftə də bu baxımdan bir sıra tədbirlərlə yadda qaldı. Fevralın 11-də Bakının Nərmanov rayonundakı Uşaq Psixonevroloji Mərkəzində olan birinci vitse-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva tibbi bərpa və təlim-tərbiyə prosesləri ilə yaxından maraqlandı. Mövcud problemlərin həllinə dair tapşırıqlar verdi. Burada yaşayan və müalicə olunan, xüsusi təhsilə yiyələnən uşaqlar üçün yaradılan şəraitlə tanış oldu. Hazırda müəssisədə körpəlikdən yetkinlik yaşına qədər 103 uşağa tibbi xidmət göstərilir. Heydər Əliyev Fondunun dəstəyi ilə 2009-cu ildə inşa edilən bu tibb ocağında psixoloq, aromaterapiya, okulist, psixonevroloq, nevropatoloq, logoped, pediatr, lor, ultrasəs müayinəsi, fizioterapiya otaqları fəaliyyət göstərir. Mərkəzdə autizm, uşaq serebral iflici və formaları, əqli gerilik və ləngimələr, onun təzahürlərindən əziyyət çəkən uşaqlar müalicə olunurlar. Onların müalicəsi isə kompleks şəklində, yəni həkim və pedaqoji müalicə daxil olmaqla aparılır. Mərkəzdə bu sahədə dünyada tətbiq olunan yeni proqramlardan, müasir tibb və diaqnostik cihazlardan, reabilitasiya bağlanığından istifadə olunur, sağlamlıq imkanları məhdud uşaqlara ən yüksək səviyyədə tibbi və bərpa xidməti göstərilir. Yaradılan şəraitlə tanışlıqdan sonra birinci vitse-prezident uşaqların müalicəsi üçün tətbiq edilən prosedurları izlədi. Mehriban xanım xüsusi qayğıya ehtiyacı olan 6 yaşlı Nasimin də istək və arzularını dinlədi. Oyun vasitəsilə onun suallarını cavablandırdı. Tibb müəssisəsinin digər balaca pasiyenti Abdullanın müalicəsi isə filtrasiya olunan musiqinin xüsusi qulaqlıqlarla dinlənilməsinə əsasən beynə impulsların ötürülməsi ilə aparılır. Müalicənin bu üsulunda tətbiq edilən yeniliklərdən biri də Azərbaycan klassik musiqisinin filtrasiya olunaraq istifadə edilməsidir. Balacaların nümayiş etdiyi bacarıqları da xoş təsir bağışladı. Çox mehribandır ana, mən də sözə baxanam, gəl deyəndə gələrəm, getməlisən, getmə, buna hamı bilir ki, anamın getmirəm. Sən də deyirsən şey, yox. Deyirsən, demək. Tamam, dur, dur. Demək, tamam. Aa, bırax. Ay, düşər deyirsən. Yazı sənə qalanma. Ha, düşər deyirsən. Dur, dur. Çox səqəsin. Sənə dəsin. Çabak, aşırmadım. Çok Sonra mərkəzdə müalicə və təhsil alan uşaqlara Heydər Əliyev Fondunun hədiyələri təqdim edildi. Birinci vitse-prezident Mehriban Əliyevanın fəaliyyətində valideyn himayəsindən məhrum olan uşaqlara diqqət. Onların fiziki və mənəvi cəhətdən sağlam yetişməsi xüsusi yer tutur. Nəsimi rayonundakı körpələr evinin növbət dəfə ziyarət olunması da Mehriban Əliyevanın buranın sakinlərinin necə böyük həssaslıqla yanaşdığını aydın şəkildə göstərir. Hazırda körpələr evində 3 yaşadakı 13 uşaq var və Heydər Əliyev Fondunun hər tərəfli qayğısı ilə həyat olunub. Yarandığı gündən mərhəmət, nəciblik və yüksək humanizmə əsaslanan saf idealları qarşısına ali məqsəd qoyan Heydər Əliyev Fondunun bu istiqamətdə icra edilən layihələrdən biri də məhz bu körpələr evidir. Qeyd edək ki, 1930-cu ildə tikilən bina uzun illər təmir olunmadığından yararsız hala düşmüşdü. Məhz Heydər Əliyev Fondunun təşəbbüsü ilə körpələr evində ilk dəfə 2005-ci ildə, daha sonra 2014-cü ildə əsaslı təmir və yeninə qurma işləri aparılıb və Mehriban Əliyevanın iştirakı ilə körpələr evinin açılışı olub. Körpələr evi uşaqlar üçün yaradılan şəraitlə tanışıqdan sonra balaca sakinlərə fondun hədiyyələri təqdim olundu. Elə həmin gün birinci vitse-prezident Bakının Nəsimi rayonundakı 268 nömrəli xüsusi məktəbdə uşaqlarla görüşdü. Şagirdlərin təhsili ilə maraqlandı. 2017-ci il sentyabrın 11-də əsaslı təmirdən sonra Prezident İlham Əliyevin iştirakı ilə istifadəyə verilən təhsil ocağında əqli və fiziki cəhətdən geri qalmış, psixi inkişafında ləngiməsi olan 9 şagird təhsil alır.
Onlardan 220 şagirdə məktəbdə, qalanlarına isə evlərində fərdi qaydada dərs keçilir. Xüsusi qayğıya ehtiyacı olan uşaqların təhsili ilə 242 müəllim məşğul olur. Onlar Down sindromlu, autizm, ümumi təhsil proqramını mənimsəyə bilməyən və əqli inkişaf geriliyi diaqnozu olan uşaqlara təlim keçirlər. Məktəbdə Azərbaycan və Rus bölmələri fəaliyyət göstərir. Bütün bunlar onu sübut edir ki, Heydər Əliyev fondu uşaqların intellektual inkişafı, sağlam vətəndaş kimi böyümələrinə böyük qayğı ilə yanaşır. Bu məqsədlə müxtəlif aksiyalar keçirir və hər dəfədə məktəbə hədiyyələrini əsirgəmir. Daha sonra birinci vitse-prezident məktəbin musiqi sinifində şagirdlərin ifasını da dinlədi. Heydər Əliyev fondunun humanitar aksiyalarının bir özəlliyi də humanitar tədbirlərin davamlı olmasındadır. Belə hərarətli görüşlərin birində Mehriman xanımın söylədiyi fikirlər də bu baxımdan çox təsirlidir. Stat, mən çox xoşbəxtəm ki, uşaqların bu sevincini görürəm. Məni bir ana kimi başa düşməlisiniz. Bugün biz adi bir məktəbə getsək, buradakı kimi istedadlı uşaqlar görmərik. Statın sonu. Məhz Mehriman xanım Əliyevanın simasında cəmiyyət azərbaycanlı qadının, ananın uşaqlara xüsusən əqli və fiziki cəhətdən qüsurlu, kimsəsiz uşaqlara necə mərhəmətlə yanaşdığının şahidi olur və bunu yüksək qiymətləndirir. Sahətdin Hüseynov, Rüfət Həmzəyev, Həftə. Azərbaycanda sosial islahatlar uğurla davam etdirilir və bu sahədə bütün layihələr reallaşmaqdadır. Dövlətin sosial siyasəti əhalinin bütün təbəqələrini əhatə edir. Prezident İlham Əliyevin 2003-cü ildən etibarən istinad etdiyi Azərbaycan vətəndaşının rifah halının yaxşılaşdırılması, gəlirlərinin artırılması konsepsiyası növbəti dəfə əməli işdə öz təsdiqini tapdı. Belə ki, ölkə başçısının təşəbbüsü ilə minimum əmək pensiyasının artırılması üçün qanun layihəsi hazırlanaraq Milli Məclisə təqdim olunub. Layihə əsasən 233 min nəfərin əmək pensiyasının minimum məbləği əhəmiyyətli dərəcədə artaraq 116 manatdan 160 manata çatdırılacaq. Daha ətraflı növbəti süjetimizdə. Prezident İlham Əliyevin əmək pensiyasının minimum məbləğini əhəmiyyətli şəkildə artırılmasına dair irəli sürülən yeni təşəbbüsü əhalinin sosial müdafiəsində daha bir mühüm addımdır. Bu təşəbbüs nəticəsində əmək pensiyasının minimum məbləği martın 1-dən 38,5% artırılaraq 116 manatdan 160 manata çatdırılacaq. Təşəbbüsə uyğun olaraq əmək pensiyasının minimum məbləğini əhəmiyyətli şəkildə artırılmasına dair qanunverici layihəsi hazırlanaraq artıq Milli Məclisə təqdim olunub. Ölkə üzrə pensiyaçılarda yaşayış minimumu 149 manatdır. 160 manat təsbit edilməklə biz artıq yaşayış minimumundan artıq pensiyaçılarımıza minimal pensiya təqdim edəcəyik. Eyni zamanda pensiya aylarının indeksasiyasından bağlı da daha öncə qərar qəbul edilmişdi və bu ikisi birlikdə təqribən 130 milyon vəsaitin pensiya fondu tərəfindən maliyyələşdirilməklə pensiyaçılarımıza bu il ərzində ödənilməsini nəzərdə tutur. Mən bir fakt da vurğulayım ki, bu artımdan sonra, yəni minimum pensiya 160 manat olduqdan sonra alıcılıq qabiliyyəti indeksi ilə müqayisə etdikdə artıq Azərbaycanda minimal pensiyalar birinci ilk yeri Qazaxıstanla birlikdə MDV məkanında bölüşəcək. Bunun özü də sosial siyasətin uğurunu göstərir və cənab prezident tərəfindən pensiyaçılarımıza sosial cəhətdən ən həssas təbəqə hesab olunan pensiyaçılarımıza böyük bir dəstəyin nümunəsidir. Minimum pensiya məbləğinin artırılması ümumilikdə 233 min pensiyaçını, o cümlədən 140 min nəfər əliliyə görə pensiyalan şəxsi əhatə edəcək. Onlardan 9 min nəfərin pensiyasında 93%, yəni 75 manat, 26 min nəfərin pensiyasında 30%, 37 manat, 74 min nəfərin pensiyasında 16%, 27 manat artım gözlənilir. Artımın edilməsi üçün Nazirlik yanında Dövlət Sosial Müdafiə Fondundan bu ilin 10 ayı üzrə 41 milyon manat, İllik isə 49 milyon manat əlavə vəsait yönəldiləcək. Yeni sistemin üstünlüyü beləcə də özəlliyi ondan ibarətdir ki, əgər əvvəllər pensiyalar indeksasiya olunan zaman yalnız baz hissəsi çıxılandan sonra yalnız sığorta hissəsi indeksasiya olunurdusa, yeni islahatlar əsasən pensiyaların baz hissəsi yoxdur, yəni pensiyalar məbləğindən baz hissəsi çıxılmır. Pensiya tam olaraq indeksasiya olunur. Məsələn, əgər vətəndaşımızın əmək pensiyası 300 manatdırsa və indeksasiya zamanı o əvvəlki ildəki orta aylıq əməkli faizinin indeksasiya olunur. Bu zaman əvvəllər 110 manat çıxıldıqdan sonra indeksasiya olunurdusa, hazırda 110 manat çıxılmır. Tam olaraq məbləğ, yəni 300 manat indeksasiya olunur ki, burada da məqsəd olan ibarətdir ki, pensiyaların məbləğinin tam olaraq indeksasiyasına nail olmaq mümkün olsun.
Pensiya təyinatı üzrə xidmətlərin avtomatlaşdırılmış şəkildə qurulara məmur-vətəndaş təması olmadan tam şəffaflaşdırılması, vətəndaşların onlar barədə bütün sosial məlumatlara və xidmətlərə əlçatanlığını təmin edən elektron sosial internet portalının qurulması, vahid məşğulluq portalının vacib komponenti kimi məşğulluq alt sisteminin yaradılması bu sayədə islahatların tərkib hissəsi kimi qiymətləndirilə bilər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində aparılan pensiya sisteminin inkişafı islahatlarının davamı olaraq növbəti 5 illik dövr üçün də yol xəritəsi hazırlanır. Bu məqsədlə nazirlikdə işçi qrup fəaliyyət göstərir və bu işlərə beynəlxalq ekspertlər də cəlb edilib. Dövlət başçısının tapşırığına əsasən aparılan islahatların bir istiqaməti də pensiya sisteminin təkmilləşdirilməsi işləri çərçivəsində bundan sonra da minimum və orta pensiyanın artım tempinin davam etdirilməsinə yönəlib. 2019-cu il fevralın 14-də Prezident İlham Əliyev növbəti fərman və sərəncamları imzalayıb. Sərəncamlara uyğun olaraq ölkədə yüksək ixtisaslı peşəkar kadrların hazırlanmasına dövlət qayğısının artırılması və təhsildə yüksək nəticələr əldə edən tələbələrin təqaüd almaları üçün əlavə imkanların yaradılması məqsədi ilə ali təhsil müəssisələrində müvəffəqiyyət göstəriciləri əsasında dövlət hesabına maliyyələşən təqaüd yerlərinin sayı 2019-cu il martın 1-dən 16.000 vahid artırılıb və təqaüd alan tələbələrin sayının tələbələrin ümumi sayına olan nisbəti hazırki 31%-dən 2019-2020-ci tədris ilində 45%-ə, 2020-2021-ci tədris ilindən başlayaraq isə 50%-dən az olmayan səviyyə çatdırılması təmin edilir. Dövlət başçısı dövlət büdcəsinin vəsaiti hesabına doktorantlara, ali təhsil, orta ixtisas və peşə təhsili müəssisələri də, həmçinin Azərbaycan Milli Elmlər Akademiyası magistratura səviyyəsində təhsil alan tələbələrə dövlət qayğısını artırmaq və onların sosial müdafiəsini daha da gücləndirmək məqsədi ilə növbəti sərəncam imzalayıb. Bu sərəncamın əsas mahiyyəti isə ali təhsil sistemində təqaüd alma hüququna malik olan tələbələrin sayının artılmasına şamil olunub və 1 mart 2019-cu il tarixdən təqaüd alan tələbələrin sayı 16 min nəfər artırılacaq. Bu, o deməkdir ki, hal-hazırda ali təhsil sistemində tələbə alan təqaüdlərin sayı 30% 1 mart tarixindən artırılacaq. Fərman və sərəncamlar 2019-cu il martın 1-dən qüvvəyə minir. Hər bir ölkənin sosial-iqtisadi inkişafın qiymətləndirilməsində nəzərə alınmalı olan faktorlardan biri də əhalinin sosial rifah amilidir. Göründüyü kimi, dövlət başçısının ardıcıl imzaladığı fərman və sərəncamlar bir daha təsdiqləyir ki, ölkəmizdə yürüdülən siyasətin fəlsəfəsində Azərbaycan vətəndaşının sosial rifahının yaxşılaşdırılması və təhlükəsinin təminatı təşkil edir. Azərbaycan dövləti işğalçı Ermənistan istisna olmaqla bütün qonşu respublikalarla səmimi dostluq münasibətlərini möhkəmləndirir. Ölkəmizin iştirakı ilə bugün mövcud olan bir sıra regional əməkdaşlıq formatları həmin münasibətlərin dərinləşdirilməsində müstəsna rol oynayır. Rəsmi Bakının xüsusi önəm verdiyi istiqamətlərdən biri də Şimali Qafqaz xalqları ilə təmasların inkişafına nail olmaqdır. Bugün Prezident İlham Əliyevin Şimali Qafqaz Respublikalarına yönəlik təşəbbüsləri bu xalqlar tərəfindən məmnunluqla qarşılanır. Lakin gördün olur ki, eyni region və dinə mənsub xalqların dostluq münasibətləri heç də hamı tərəfindən təqdir olunmur və bəzi neqativ elementlər müxtəlif bölgələrdə milli, dini zəmində təxribat törətməyə çalışır. Belə cəhətlər Rusiyada daha tez-tez baş verir. Onların bir qismində erməni millətindən olan ekstremistlər birbaşa aktiv iştirak edir. Bugünlərdə Moskvanın Niyalit kafesində Azərbaycanlar və Çeçenlər arasında yaranan insidentin arxasında erməni barmağının, daha dəqiq desək, erməni qulaqlarının olduğunu düşünənlər az deyil. Hadisəni qloballaşdırmaq istəyənlərin məqsədi problemi qabardaraq ona millətlərarası toqquşma donu geydirmək, Rusiya və Cənubi Qafqazda yaşayan xalqlar arasında ədavəti qızışdırmaqdan ibarətdir. Bu yerdə sosial şəbəkədə erməni istifadəçinin bir paylaşımını olduğu kimi sizə təqdim edirik. Görün, erməni nə yazır. Deməli, uşaqlar, siz hamınız əlbəttə ki, bizim üçün çox sevincli hadisədən xəbərdarsınız. Moskvadakı Azərbaycan-Çeçen qarşıdurmasını nəzərdə tuturam. Baş verənlər bizim qarşımızda hansı tapşırıqların qoyulmasını zərur edir. Əvvəla, bu konfliktin sosial şəbəkələrdə güclü yayılmasını təmir etmək lazımdır. Lakin bunun üçün erməni niklərindən istifadə olunmamalıdır ki, sonda bizi bu hadisələrdə heç kəs günahkar çıxara bilməsin. Hər iki tərəf adından, yəni Azərbaycan və Çeçen təhqir edici kommentlər yazırıq. Çox səlis və dəqiq hərəkət edilməlidir. Biz bu hadisədən maksimum faydalanmalıyıq. Qarşı durma bizim üçün uğur sayılacaq. İstənilən halda bizim ilk növbədə etməli olduğumuz nifrət və nifaq toxumlarını səpməkdir. Nə demək olar? Bax, erməninin əsl xisləti, əsl siması çılpaqlığı ilə gözümüzün
qabağındadır. Əlbəttə, təxribat, dini və irqi zəmində bu tip instintlərdən istifadə etmək cəhdləri olub, bugün də var, sabah da olacaq. Ancaq təxribatçılar bir məsələni əsla unutmamalıdırlar. Azərbaycan və Çeçen xalqları arasında əlaqələrin dərin tarixi kökləri var. Bu münasibətlər Prezident İlham Əliyevin hakimiyyət illərində ən yüksək həddə çatıb. O yüzdən iki xalqı qarşı-qarşıya qoymaqla Azərbaycanların aqressor obrazını yaratmaq və beynəlxalq birliyi bu yalana inandırmaq sadəcə olaraq mümkün olmayacaq. Azərbaycanın uğurlu siyasi və iqtisadi inkişafı, regional əməkdaşlıq əlaqələri və hər yeni gün yeni qlobal təşəbbüslərlə çıxış etməsi ölkəmizi sevməyən qüvvələri fərqli təxribatçı planlar hazırlamaq məcburiyyətində qoyur. Belə cəhdlərdən biri də yola saldığımız həftə Moskvada oldu. Rusiya paytaxtındakı Nialit kafesində azərbaycanlılar və çeçenlər arasında kütləvi davanı bəzi dairələr millətlərarası toqquşma kimi təqdim etməyə çalışdılar. Lakin rəsmi dairələr dərhal baş verənlərlə bağlı açıqlama ilə çıxış edərək insidentin milli deyil, məişət zəminində baş verdiyini diqqətə çatdırdılar. Azərbaycan Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi, şöbə müdiri Əli Həsənovun sözlərinə görə, rəsmi Bakı insidenti adi məişət zəminində baş vermiş kriminal hadisə kimi dəyərləndirir və hesab edir ki, belə hallar Azərbaycan və Çeçen xalqları arasında tarixən mövcud olan dostluq və qardaşlıq əlaqələrinə xələl gətirə bilməz. Stat. Azərbaycan və Çeçen xalqları arasında əlaqələr tarixin sınağından çıxıb və nümunəvi xarakter daşıyır. Prezident İlham Əliyevlə Çeçenistan Prezidenti Ramzan Qadırov arasında mövcud olan şəxsi dostluq münasibətləri, ötən ilin sonlarında keçirdikləri görüşdə səslənən fikirlər buna əyani sübutdur. Ümumiyyətlə, azərbaycanlılar bütün Qafqaz xalqları ilə əsrlər ərzində formalaşmış ortaq tarixini, dəyərlərini yüksək qiymətləndirir və həmişə qorumağa çalışır. Statın sonu. Müşahidəçilər diqqəti məkirli dairələrin Azərbaycan və Rusiya arasında münasibətlərə zərbə vurmaq niyyətinə yönəldərək qeyd edirlər ki, bu yolla təxribatçı elementlər bir tərəfdən Bakı-Moskva əlaqələrinə, digər tərəfdən isə Azərbaycan və Şimali Qafqaz xalqları arasında əsrlərdən bəri mövcud olan dostluğa kölgə salmağa çalışırlar. Halbuki bu niyyətə çatmaq üçün nə mənəvi, nə siyasi, nə də ideoloji zəmin var. Təsadüfi deyil ki, Rusiya-Azərbaycan parlamentlərarası dostluq qrupunun rəhbəri, Dövlət Dumasının deputatı Dmitri Savelyev də bu hadisəni Rusiya-Azərbaycan dostluq münasibətlərinin inkişafı tempinin yavaşlanmasında maraqlı olan şəxslərin təxribatı adlandırıb. Stat. Şəksizdir ki, ölkələrimizin mövqelərinin güclənməsi üçüncü qüvvələri narahat edir. Həmin epizodun kütləvi informasiya vasitələrində yayımlanması məhz onların təsirinin nəticəsidir. Hökumətlərarası strukturlar bu hadisənin kütləvi informasiya vasitələrində bu qədər şişirdilməsinin səbəbini araşdırmalıdır. Statın sonu. Yerli ekspertlər də azərbaycanlılar və çeçenlər arasında baş verən hadisənin təxribat olmasına şübhə etmirlər. Xalqlarımız tarixən dostdurlar. Eyni zamanda dövlətlərimiz arasında analoji münasibətlər, eyni zamanda Azərbaycan dövlət başçısı cənab İlham Əliyev ilə Çeçenistan Respublikasının dövlət başçısı Ramzan Qadırov arasında dostluq münasibətləri mövcuddur. Və keçən ilin sonunda Ramzan Qadırovun Azərbaycana səfəri və Azərbaycan dövlət başçısı ilə apardığı danışıqlar əldə edilmiş nəticələr bunu bir daha təsdiqləyir. Bizim münasibətlərimiz mehriban qonşuluq və dostluq münasibətləridir, strateji tərəfdaşlıq münasibətləridir. Deməli, əslində kriminal bir hadisəyə, məişət zəminində baş vermiş bu hadisəyə siyasi don qeydirənlərin məqsədi bugünkü yüksək səviyyəli Azərbaycan və Rusiya münasibətlərinə kölgə salmaqdır. Azərbaycan ilə Rusiya arasında gündən-günə inkişaf edən əməkdaşlıq əlaqələri həm də ölkəmizin Şimali Qafqaz Respublikaları, o cümlədən Çeçenistanla əməkdaşlığının möhkəmlənməsində önəmli rol oynayır. Sözü gedən insidentdən sui-istifadə edərək iki xalq arasında düşmənçilik toxumu səpmək istəyən qüvvələr isə heç şübhəsiz ki, çirkin niyyətlərinə çatmayacaqlar. Bunu məlum hadisədən dərhal sonra bir araya gələn hər iki millətin nümayəndələrinin bəyanatlarından da görmək olar. Tərəflərin görüş videosu sosial şəbəkələrdə yayılıb. Bir masa arxasında toplanan şəxslər hadisənin təxribat xarakteri daşıdığını bildiriblər. Çeçenlərin nümayəndəsi açıq şəkildə etiraf edib ki, Rusiyada azərbaycanlılarla çeçenlər hər zaman dostluq edir. Biz qardaş kimi birləşmişik. Hansısa dələduz internetdə min adlı təxribat xarakterli məlumat yayı bilər. Biz heç bir halda buna imkan vermərik. Çeçen xalqının adından demək istəyirik ki, azərbaycanlılar bizim qardaşlarımızdır. Heç kəs Azərbaycan xalqını təhqir edə bilməz. Azərbaycanlılar da çeçenlərlə həmfikir olduqlarını ifadə ediblər. Stat. Biz hər zaman qardaş olmuşuq, qardaş kimi də qalacağıq. İki millət 100 illərdir ki, bir yerdədir. Düşmənçiliyimiz yoxdur, ola da bilməz. Hər ikimiz müsəlmanıq, qardaşıq.
Statın sonu. Məsələyə münasibət bildirən Çeçenistan Respublikasının Mətbuat və İnformasiya Naziri Canbulat Umarov da hadisənin təfərrüatlarını aydınlaşdırmağa çalışdıqlarını və ilkin gəlinən qənaətin insidentin məişət zəminində baş verdiyinə əsaslandığını bəyan edib. Beləliklə, bir daha aydın oldu ki, Azərbaycanın regiona və dünyaya təqdim etdiyi əməkdaşlıq modeli, birgə yaşayış prinsipləri və tolerantlıq heç də hamı tərəfindən rəğbətlə qarşılanmır. Regiona spesifik maraqları olan qüvvələr burada yaşayan xalqlar arasında münaqişə yaratmağa çalışaraq öz ambisiyalarını həyata keçirmək niyyətindədirlər. Lakin buna nail olmaq mümkün deyil, çünki bugün Azərbaycan və Rusiya yalnız rəsmi səviyyədə əməkdaşlıq etmir. Hazırda Bakı, Şimal dövlətinin regionları ilə əməkdaşlıq çərçivəsində bir sıra layihələrə imza atır. Həmin regionlar sırasında Şimali Qafqaz xalqları ilə münasibətlər mühüm yer tutur. O yüzden bir mənalı şəkildə vurgulamaq olar ki, qarşılıqlı və dost münasibətləri böyük keçmişə, uzun tarixə və real əməkdaşlığa söykənən xalqları qarşı-qarşıya qoymaq, onları münaqişələrə cəlb etməklə fərdi maraqlarını gerçəkləşdirmək ekstremist dairələrə müyəssər olmayacaq. Azərbaycan xalqı bu kimi cəhdlərə əsla imkan verməyəcək. Sujetdə qeyd edilən təxribat ifadəsi ilk növbədə yada üzdən iraq qonşumuz Ermənistanı salır. Yeri gəlmişkən, Azərbaycanda aparılan sosial-iqtisadi islahatlar fonunda düşmən respublikada iqtisadi inqilab çabaları xeyli dərəcədə miskin görünür. Beynəlxalq ekspertlərin də proqnozlaşdırdığı kimi, Ermənistan 2019-cu ilin ilk günlərindən etibarən nəinki xarici siyasətində, həmçinin daxili iqtisadi həyatında ciddi uğursuzluqlar yaşamaqdadır. Nikol Paşinyanın ölkə siyasətini qərb relsinə keçirmək cəhdləri iflasa uğradıqca, onun öz maraqlarına uyğun yaratdığı parlament çoxluğunun daxilində də narazılıqlar baş qaldırır. Başnazirin fevralın 12-sində qanunverici orqana təqdim etdiyi iqtisadi proqram təkcə parlament fraksiyaları deyil, həmçinin ölkə müxalifəti tərəfindən sərt şəkildə tənqid olundu. Proqram Paşinyanın qərbçi komandasının ifasında iqtisadi inqilab adlandırılsa da, yeni sənədin Ermənistana düşdüyü ağır böhrandan çıxara biləcəyinə bugün onun ən yaxın müttəfiqləri belə inanmırlar. O yüzden ekspertler islahatlar paketinin parlamente təqdimi zamanı Dağlıq Qarabağ münaqişəsi haqqında yeniden pozucu açıklamaların verilmesini diqqəti baş problemden yayındırmaq cəhdi kimi qiymətləndirir. Nikol Paşinyanın parlamentə təqdim etdiyi 5 illik proqram sadəcə ondan böyük dəyişikliklər gözləyən ölkə ictimaiyyətini aldatmaq, yaranmış vəziyyətə görə məsuliyyətdən yaxa qurtarmaq cəhdidir. Bunu tək biz deyil, beynəlxalq ekspertlər də etiraf edir. Hətta mənim addımın blokuna müttəfiq sayılan fraksiyalardan təşkil olunmuş parlamentdə proqram əleyhinə çıxışlar da edildi. Artıq səs çoxluğu ilə qəbul edilən islahat proqramı ilə bağlı siyasi ekspertlər belə bir nüansı xüsusi qabardıblar. Nikol Paşinyan və mənim addımın bloku diktat üsullarını tətbiq başlayır. Onun parlamenti ölkə üçün strateji əhəmiyyət daşıyan proqramın hazırlanması prosesindən kənar saxlaması baş nazirin özü ilə gətirdiyi küçə demokratiyasına nöqtə qoyduğundan tək başına qərarların verilməsi mərhələsinə keçdiyindən xəbər verir. Bu hadisəni bir müddət öncə inqilabçı baş naziri demokratik cəmiyyət qurmaqla təbrik edən, ona maliyyə vəsaiti ayırmağa hazır olduğunu deyən beynəlxalq təşkilatların yanıldıqlarını anlamaq üçün bir fürsət kimi də dəyərləndirmək olar. Ermənistan faktiki sürətdə Azərbaycan torpaqlarını işğal edib və Azərbaycan bütün regional layihələrdən Ermənistanı kənarda saxlayıb. Bununla yanaşı Türkiyə ilə bilirsiniz ki, Ermənistan sərhədləri bağlıdır, yenə də Azərbaycan torpaqlarını işğal etdiyinə görə. Ona görə də nə qədər ki, Ermənistan Azərbaycan torpaqlarını işğaldan azad etməyib, Ermənistanın heç bir perspektivi yoxdur. Paşinyan hökumətinin təqdim etdiyi proqram fevralın 14-də qəbul edilsə də, mütəxəssislər Ermənistanda baş qaldıra biləcək narazılıq dalğasını yaratmaqdan ötürü diqqəti yayındırmağa xidmət edən bəyanatların veriləcəyini, bu bəyanatların daha çox Qarabağ probleminə hədəflənəcəyini bildirirlər. İş ondadır ki, Paşinyan Rusiya və Almaniya səfərlərindən qayıtdıqdan sonra danışıqlar formatının dəyişdirilməsi ilə bağlı açıqlamalar verir. Hökumət proqramını parlamentə təqdim edərkən baş nazir vurğuladı ki, əsas məqsəd separatçı rejimi danışıqlar prosesinə qoşmaqdır. Paşinyan düşünülmüş şəkildə diyalog formatını təhrif edərkən maraqlı tərəflər Dağlıq Qarabağın erməni və azərbaycanlı icmasının müzakirələrdə iştirakını erməni mənafeyləri kontekstindən interpretasiya etməyə çalışır. Bunun üçün özünə məxsus yalan, təhrif olunmuş yanaşma ortaya qoyur, separatçı rejim təmsilçilərinin Ermənistanda keçirilən seçkilərdə iştirak etmədiyini, bu səbəbdən də onun rejim adından danışmaq səlahiyyətinə sahib olmadığını bildirir. Əgər Paşinyan müharibə istəyirsə, onu mütləq alacaqdır. Ancaq məsələ ondadır ki, Paşinyan rəsmi görüşlərdə başqa cür mövqe nümayiş elətdirir, danışıqların aparılmasından bağlı öhdəçilik götürür, şəxsən danışıqlarda
rəsmi və qeyri-rəsmi formatda iştirak edir. Ancaq daxili auditoriyaya isə fərqli yanaşma müəyyənləşdirir və fərqli mövqe nümayiş etdirir. Beləliklə, daxili müstəvidə islahatlar paketi ətrafında bir xof yaşayan Ermənistanın yeni hakimiyyəti əvvəlki iqtidarlar kimi yenə ən çətin anda ağırlıq qüvvəsini Qarabağ reysi üzərinə keçirməyə cəhdlər göstərir. Paşinyanın irəli sürdüyü hökumət proqramının reallıqdan uzaq olması yaxın gələcəkdə onun kritik duruma düşməsini şərtləndirəcək. Bu mütləqdir, çünki artıq ilk addımda parlament çoxluğunu təmsil edən digər fraksiyalar bəlkə də demokratik imic görüntüsü yaratmaqdan ötürü hökumətin əleyhinə çıxış edirlər. Hadisələrin gedişi qanunverici orqandan kənar qalan respublikaçıların əlinə kart blanş verir və çox güman ki, yeni hökumətin islahatlar proqramından faydalana bilməyən sıravi vətəndaşlar da onlara dəstək ifadə edəcək. Məhz bu reallıqlar fonunda ənənəvi ssenari Qarabağ kartı ortaya atılır ki, hazırda Qərblə güya əməkdaşlıq edən Ermənistan hakimiyyəti münaqişə məsələsində prinsipiallıq nümayiş etdirməklə özünü doğrultmağa çalışır. Anlamalıdırlar ki, küçə mitingini demokratiya nümunəsi adlandırmaqla bütün dünyaya dinç inqilab gerçəkləşdirdiyi mesajını ünvanlayan bu dırnaqarası qəhrəmanlıqlarına görə hamıdan siyasi və maliyyə dəstəyi tələb edən Paşinyanın söykəndiyi məntiq deyil. Dünyaya barış mesajları verən, beynəlxalq enerji layihələrində yaxından iştirak edən, digər xalqların mədəni və dini dəyərlərini hörmətlə yanaşan Azərbaycan kimi dövlətlərin praqmatik əməkdaşlıq xətti uğur qazanır. Dünya siyasi hadisələrlə zəngin olan daha bir həftəni geridə qoydu. Lakin qlobal miqyasda gündəmi məşğul edən əsas hadisələr demək olar ki, dəyişmədi. Amerika Birləşmiş Ştatlarında dövlət qurumlarının işləməməsi problemi başa çatsa da, prezident fövqəladə vəziyyət elan etdi. Böyük Britaniyanın Avropa İttifaqından çıxacağı gün yaxınlaşdıqca bankların və istehsalçıların narahatlıqları artır. Almaniyada antimiqrant əhval ruhiyyə getdikcə daha da güclənir. Makedoniyanın yeni adının tətbiqinə başlanılıb. İspaniyada isə Kataloniyalı separatçıların məhkəməsi davam edir. Bütün bunlar barədə daha ətraflı növbəti süjetimizdə. Böyük Britaniyanın Avropa İttifaqından çıxacağı tarix yaxınlaşdıqca sənayeçilərin narahatlığı artır. Almaniyanın Halle İqtisadi Araşdırmalar İnstitutu bildirir ki, Birləşmiş Krallıq İttifaqdan anlaşma əldə olunmadan çıxarsa, qitədə 100 min iş yeri bağlana bilər. Üstəlik, razılaşmasız Brexit avtomobil sənayesini daha böyük risk altında qoyacaq. Oxşar bəyanatı qərargahı Parisdə yerləşən Avropa Avtomobil İstehsalçıları Assosiasiyası da səsləndirib. Təşkilatdan bildiriblər ki, Britaniya ilə Avropa İttifaqı arasında gömrük bariyeri yaradılacağı təqdirdə İngiliz funtu dəyərdən düşəcək və zavodlar qiymət artımına gedəcək. Son nəticədə Britaniya bazarında satışlar azalacaq. Gömrük bariyerinin tətbiqi yerli təchizatçıların rəqabət qabiliyyətini də aşağı salacaq. Siyasi planda isə Avropalı siyasətçilər qəti şəkildə Brexitlə bağlı təkrar danışıqlara qarşı çıxırlar. Britaniya parlamenti də hökumətin Brüssellə təkrar dialoqa getməsinə dair qanun layihəsinin əleyhinə səs verib. Bu da başnazir Tereza Mayın mövqeyinin ciddi şəkildə zəifləməsi deməkdir. Qeyd edək ki, ölkənin ittifaqı tərk etməsi üçün son tarix martın 29-u müəyyən edilib. Makedoniyada Yunanistanla 27 il davam edən ad qalmaqalına son qoyulub və ölkə Şimali Makedoniya Respublikası adlandırıldıqdan sonra yeni adın tətbiqi ilə bağlı tədbirlər həyata keçirilir. Sərhəd keçid məntəqələrindəki lövhələr və yol işarələri dəyişdirilib, möhür və sənədlərin dəyişdirilməsi prosesi isə yaxın günlərdə başa çatmalıdır. İspaniyada isə həftə ərzində iki böyük məsələ ətrafında müzakirələr aparılıb, Ali Məhkəmədə qiyama təhrikdə ittiham olunan Kataloniyalı separatçıların işi üzrə məhkəmə prosesi başlayıb. Məhkəmə qarşısına Kataloniyanın müstəqilliyinin tərəfdarı olan 12 siyasətçi çıxarılıb. Təqsirləndirilən şəxslər isə özlərinin siyasi motivlərlə həbs olunduqlarını iddia edirlər. Bir neçə aylıq mübahisələrdən sonra hökumət nəhayət diktator Francisco Franco'nun cəsədinin qalıqlarının Madrid yaxınlığındakı mavzoleydən çıxarılmasına razılıq verib. Ədliyyə naziri Dolores Delgado'nun sözlərinə görə Franco'nun cəsədinin qalıqları həlak olmuşların vadisi adlanan mavzoleydə saxlanıla bilməz. Vətəndaş müharibəsinin qurbanı olmayan şəxslər bu kompleksdə dəfn olunmamalıdırlar.
Amerika Birleşmiş Ştatları Kongresində 2 ay davam edən müzakirələrdən sonra respublikaçılarla demokratlar arasında razılıq əldə olunub, Senat büdcə layihəsini səs çoxluğu ilə qəbul edib. Bu qərar dövlət qurumlarının fəaliyyətinin yenidən dayandırılmasının qarşısını alıb. Lakin prezident Donald Trump Meksika ilə sərhəddə divar inşası üçün 6 milyard dollar istəsə də, Senat cəmi 1,4 milyard dollar vəsait ayırıb. Dövlət başçısı yeni qanunu imzalasa da, inşaat işlərini maliyyələşdirmək üçün fövqəladə vəziyyət elan edib. Xatırladaq ki, 1976-cı ildə qəbul edilmiş qanunla prezident Kongreslə məsləhətləşmədən qərar vermək üçün müəyyən məsələlərlə bağlı fövqəladə vəziyyət elan edə bilər. Bu hüquqdan indiyədək 58 dəfə istifadə olunub. 31 halla bağlı fövqəladə vəziyyət rejimi hələ də qüvvədədir. Bu həftə Save the Children təşkilatının yaydığı hesabat müharibələrin daha bir dəhşətli təfərrüatını üzə çıxardı. Məlum oldu ki, son 5 ildə münaqişə zonalarında ölən uşaqların sayı, həlak olmuş hərbçilərin sayını böyük fərqlə üstələyir. 2013-2017-ci illərdə münaqişələr zamanı dünyanın 10 ölkəsində 550 mindən çox uşaq həyatını itirib. Əgər 5 yaşına dək olan körpələri də statistikaya daxil etsək, bu göstərici 870 min nəfəri keçir. Halbuki, həmin dövr ərzində döyüşlər zamanı 175 min nəfər hərbi qulluqçu həlak olub. Vüqar Ələskərov, Lalə Məmmədova, Həftə. Fevralın 15-də Heydər Əliyev Fondurun vitse-prezidenti Leyla Əliyeva bir saylı psixonevroloji sosial xidmət müəssisəsinin binasının əsaslı yenidən qurulmadan sonra açılışında iştirak edib. Buzovna qəsəbəsində yerləşən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun bir sahəli psixonevroloji sosial xidmət müəssisəsi 1974-cü ildə yaradılıb. 2018-ci ildən başlayaraq Heydər Əliyev Fondu tərəfindən bu müəssisədə əsaslı yenidən qurma işləri aparılıb. Yaradılan şəraitlə tanış olan fondun vitse-prezidenti Leyla Əliyevaya məlumat verildi ki, yenidən qurma işlərindən sonra burada qalanların sağlamlığı və rahatlığı üçün müasir standartlara uyğun şərait yaradılıb. 217 çarpı aylıq müəssisədə akt zalı, kinoteatr, kitabxana, arxiv, sakinlərin qidalanması üçün yeməkxanalar, eləcə də mərkəzləşmiş mətbəx, asudə vaxtın təşkili və istirahət güşələri, izolyasiya və tibb otaqları yaradılıb, mebel və vadanlıqlarla təmin edilib. Müəssisə əlilliyi olan şəxsləri qəbul edərək, münasib yaşayış şəraiti ilə təmin etmək, abilitasiya və reabilitasiya xidmətlərini həyata keçirmək üzrə fəaliyyət göstərir. Bura sosial xidmətə ehtiyacı olan psixotik simptomatika mərhələsinə çatmayan şəxslər qəbul edilir. Ölkəmizdə sağlamlıq imkanları məhdud olan, xüsusi qayğıya ehtiyac duyan şəxslərin tibbi və sosial reabilitasiyasının gücləndirilməsi istiqamətində mühüm addımlar atılır. Dövlət bu qəbildən olan şəxsləri çoxsaylı sosial proqramlara, o cümlədən reabilitasiya, pulsuz istirahət və texniki bərpa təminat proqramlarına cəlb olunmasına həyata keçirir. Bu müəssisədə yaradılan şərait bir daha sübut edir ki, dövlət səviyyəsində bu istiqamətdə reallaşan tədbirlərə Heydər Əliyev Fondunun da xüsusi töhfəsi var. Bu cür layihələrin cirası həm də onu göstərir ki, Nəcib təşəbbüsləri və layihələri ilə seçilən Heydər Əliyev Fondunun xüsusi qayğıya ehtiyacı olanların sosial məsələlərinin həlli, onların müalicə və reabilitasiya işinin yüksək səviyyədə təşkil edilməsi istiqamətində həyata keçirdiyi işlər davamlı xarakter alıb. Qeyd edək ki, müəssisənin həyətində də abadlaşdırma işləri aparılıb, ərazi yaşıllaşdırılıb, müxtəlif növ ağaclar əkilib. Burada qalanların istirahəti üçün güşələr yaradılıb. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva fondun və Bakı Şəhər İcra Hakimiyyətinin sahibsiz itlərlə işin təkmilləşdirilməsi üzrə birgə layihəsi çərçivəsində Balaxana qəsəbəsində yaradılan Toplan Sahibsiz İtlərə Qayğı Mərkəzinin açılışında iştirak edib. Balaxanı qəsəbəsində yaradılan Toplan Sahibsiz İtlərə Qayğı Mərkəzinə gələn Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevaya məlumat verildi ki, Bakı Şəhər İcra Hakimiyyətinin Mənzil Təsərrüfat Kommunal Departamentinin Sanitariya və Texniki Təmizlik İdarəsinin ərazisində yerləşən mərkəzdə yenidən qurma işlərinə 2018-ci ilin oktyabr ayında başlanılıb. 2500 kvadrat metrədək ərazidə yerləşən mərkəz 3 inzibati təsərrüfat binasından ibarətdir. Leyla Əliyeva mərkəzlə tanışlıq zamanı itlərin saxlanması şəraitinə baxdı. Bildirildi ki, burada itlərin saxlanılması üçün xüsusi yerlər, volyerlər, karantin, reabilitasiya qəfəsləri yaradılıb.
Ərazi abadlaşdırılıb, işıqlandırma, istilik və soyutma sistemi qurulub. Bildirildi ki, qurumun əməkdaşları Bakı ərazisində sahibsiz itləri toplayaraq mərkəzə təhvil verəcək. Burada həmin heyvanlara peyvəndlər ediləcək, reproduktiv fəaliyyətlərinin dayandırılması məqsədi ilə müvafiq əməliyyat aparılacaq. Hər bir it çiplə təmin olunacaq. Yardım göstərildikdən sonra itlər yenidən tutulduqları əraziyə buraxılacaqlar. Toplan sahibsiz itlərə qayğı mərkəzinin baytar bloku müayinələrin aparılması, sterilizasiya, müalicə və heyvanlara mikroçipin yerləşdirilməsi üçün müasir tibbi avadanlıq və preparatlarla təchiz edilib. Həmçinin əməliyyata hazırlıq, əməliyyat, müayinə, ordinator, baytarlıq preparatlarının saxlanması otaqları var. Mərkəz sahibsiz itlərin daşınması üzrə və təcili tibbi yardım üçün avtomobillərlə təchiz edilib. Mərkəz həftə ərzində bütün zəruri prosedurlardan keçirilmək şərti ilə 30-50 it qəbul etmək gücündədir. Bura daxil olmuş sahibsiz itlərin mərkəzləşdirilmiş qeydiyyatı sistemi də yaradılıb. Heyvanın tutulduğu tarix və ünvan, vəziyyəti, həyata keçirilmiş tibbi yardımlar və mikroçipin nömrəsi xüsusi informasiya bazasına daxil edilir. Sərbəst buraxılan və sahiblərini tapan itlər barədə də bazaya müvafiq məlumatlar yerləşdirilir. Mərkəzin əməkdaşları, baytarlar itlərin toplanması ilə məşğul olan şəxslər və digər personal üçün xarici mütəxəssislərin iştirakı ilə təlimlər keçirilib. Sonra toplan sahibsiz itlərə qayğı mərkəzinin növbəti hissəsinin təməli də qoyuldu. Bildirildi ki, sonrakı mərhələdə bir neçə təsərrüfat binası və 80-ə yaxın itlərin saxlanılması üçün xüsusi yer, volyer və karantin reabilitasiya qəfəsləri yaradılacaq. Qeyd edək ki, 2018-ci ildən başlanan layihə sakinlərin təhlükəsizliyinin təmin edilməsi, sahibsiz heyvanlara qayğı göstərilməsi, həmçinin cəmiyyətin onlara qarşı münasibətinin dəyişdirilməsi məqsədi daşıyır. Layihə çərçivəsində eyni zamanda müxtəlif maarifləndirmə işləri aparılır. Həmçinin layihə barədə mərkəzin internet saytı, sosial şəbəkələrdəki səhifələri vasitəsilə məlumat əldə etmək mümkündür. Bu qədər. Əziz tamaşaçılar, həftə komandası ən mühüm hadisələrin şərhini təqdim etdi. Yenidən görüşmək ümidi ilə deyirik. Sağ olun, salamat qalın.